Hər vaxtınız xeyir. Bugünkü video dərsimiz 5-ci sinif riyaziyyat dərsi ilə olacaq. Deməli belə bu günləri gecə 2 işləyir. Monitorun sağ aşağı küncünə baxsınız, göstərimdə qoy. Saatı görə bilərsiniz. Yəni bunu nə deyirəm? Yəni gecə ilə oturub belə bir qərara gəlmişəm ki, həftənin 3 günü, yəni ki 1, 3, 5-ci günlər 5-ci sinif dərsliyini, 2, 4, 6-cı günlər 6-cı sinif dərsliyindən bütün səhifələrdəki bütün tapşırıqların dənə-dənə izahını verim. Nə çatdıracağamsa, amma var gücümə çalışsam ki, bunu çatdıra bilim. Çünki bilirsiniz ki, əlavə işlər də var, çox işlə məşğul oluruq. Amma bacardığım qədər çalışacağam ki, bunu çatdırım. Yəni ki, onu da nəzərinizə çatdırım ki, nə olacaq? Yəni ki, bu video dərslər nə olacaq? Bu video dərslər başdan ayağa dərsliyin hər səhifəsinin, hər tapşırığının, hər sözünü oxuyub bir-bir izahını verəcək. Belə deyim, mövzunun izahını da oxuyub, mövzunun izahını özüm də verəcəm, amma oxuyub oradakı terminlərdə nə olduğunu sizin beyninizə tam həkk olsun. Yəni ki, riyazi terminləri düz mən bacardığım qədər loru dildə başlamağa çalışacağam, amma ki, riyazi terminlərdən də məlumatsız mütləq şəkildə olmalıdır. Çünki mən loru dildə başladım, sabah oturub test işləyəndə, riyazi terminlər tapşırıq veriləndə, oxuyanda başa düşməlisiniz ki, bu əslində nə demək istəyirəm. Başqa nə qeyd edəcəkdim? Və bu video dərslər, onu qeyd edeyim ki, bu video dərslər köçürmək üçün onsuz da heç də əhəmiyyətli deyil. Yəni ki, köçürmək üçün çəkilmir bu video dərslər. Yəni köçürmək üçün heç rahat da olmayacaq sizə. Bu video dərslərə baxıb öyrənə bilərsiniz, bilmədiyiniz tapşırıqlar. Yəni bu video dərslər nəzərdə tutulur 5-ci sinif şagirdləri üçün, onlar üçün ki, hansılar ki, daha məsuliyyətli yanaşır, özü oturub işləmək istəyir və evdə işləyir, görür ki, filan tapşırıqda çətinliyim var, açır, həmin video dərslərin həmin tapşırığın izahını izləyir, qulaq asır, yaxşı öyrənir, götürür, özü işləyir. Ondan sonra o tipdə suallar çıxanda qabağına rahat şəkildə işləyə bilir. Yəni həmin şəxslər üçün də, bir şagirdlər üçün, bir də ki, müəllimlər, valideynlər üçün də nəzərdə tutulub. Yəni ki, hansı valideyn ki, uşağı otuzdurub video dərsi izlətdirə bilmir, uşağı oynamağa qaçmaq istəyir. Ancaq özü izləyib, özü öz övladına başa sala bilər. Yəni ki, özü öyrənib biraz, əgər bilmədiyi mövzudursa, övladına o formada başa sala bilər. Başqa nə? Heç nə. Hə, deyim ki, yəni köçürmək üçün nə üçün əhəmiyyətli deyir onsuz da? Yəni köçürmək istəyən, mən bir misalın bir tapşırığın üstündə 2-3 dəqiqə danışıram. Balaca bir şeyin üstündə, hələsi olur ki, 5 dəqiqə danışıram. Yəni köçürən adamı o sərf eləmir, o tələsir, tez köçürüb məktəbə qaçmaq istəyir, o getsin şagirdlərdən, hansı ki dostlarından köçürsün, bunu məsləhət bilmirəm, amma yəni bunu kinayə ilə deyirəm ki, yəni köçürmək istəyirsə, elə köçürmək onu səhifə. O video dərsə oturub 1 saata mən 2-3 dənə səhifənin izahını verəcəm. O oturub 1 saat baxıb köçürmək ona səhifə eləmir. 1 saat oturub baxırsan, ondan sonra öyrənkidən özün həll etməyə çalış. Nəsə uzun uzad danışdım. Bir də bunu açım göstərim. Deməli, sosial şəbəkələrdəki hesabımızdır. YouTube-da Rasim Aliyev gedir. Rasim Aliyev onlayn dərslər gedir, amma adı dəyişib Rasim Aliyev eləyə bilərəm hər an. Amma sonra Rasim Aliyev yazdığında çıxacaq. YouTube-da bizi izləmək istəyənlər Rasim Aliyev yazıb YouTube kanalımıza daxil ola bilər. YouTube kanalımızda demək olar ki, məntiqi məsələlərin, riyazi məntiq məsələlərin hamısının hər növünün izahı var. Açıq şəkildə 100-dən çox video dərsdir və bağlı video dərslərimizdə ki, qoşulmaq üçün bağlı video dərslərimizdə 077-424-5789 nömrəsinə WhatsApp-da yaza bilərsiniz. Bu video dərslər nədir? İbtidai sinif müəllimləri üçün riyaziyyat dərsləri, şagirdlər yazmasın. Şagirdlər üçün açıq şəkildə paylaşıram onsuz da. İbtidai sinif müəllimləri üçün video dərslərdir riyaziyyatdan, bir də məntiqdən də qoşulmaq istəyən, hansı ki, deyirəm, ixtisas müəllimlərdir, dövlət qulluğuna hazırlaşanlardır, magistratura hazırlaşanlardır, yəni biraz böyük şəxslər üçün nəzər tutulub, məntiq dərslərinə yazıb qoşula bilərlər 077-424-5789 nömrəsinə. Və Instagramdakı hesabımızda Rasim Aliyev video dərslər gedir. Kim istəyir yazıb, Instagramdan da bizi izləyə bilər. Başlayaq. Deməli, bir 3-4 dəqiqə artıq danışdım, üzrlü sayın. Deməli, birinci bölməmiz yoxlama və möhkənləndirmə tapşırıqlarıdır, hansılar ki, biz 4-cü sinifdə keçmişik, yəni ibtidai sinifdə keçmişik. Onların hal-hazırda təkrarı verilir ki, birinci yada salaq, ondan sonra 5-ci sinifin mövzularına keçiriləcək. Birinci tapşırıqda bizə verilib bu formada vurma əməllərdir. 12-ni deyir, 12-yə vur. 12-ni 12-yə nə formada vururduq? 6-6-a yazırdıq. 12, vur, 12. Necə vururduq?
Ədədin təklik mərtəbəsindəki rəqəmi, yəni ki, 2-ni vururdum 12-yə. 2-ni 12-yə vurur, nə sayılır? 2 vur 2, 4, sonra 2 vur 1, 2. Sonra bu rəqəmi digər ədədə vururdum. Yəni 1-i vururdum 12-yə, 1-i də 12-yə vururdum, dostum 12 eləyir. Götürüb altında yazırdıq, amma altında bu formada yazmırdıq. Ha, nə formada yazırdıq? Bir dənə sola sürüşdürürdük. Sol tərəfə, bax, sol tərəf bu tərəfdə. Sol tərəf, yəni ki, bax, belə sürüşdürdük, bu cür yazırdıq. Bu tərəfi boş salırdıq, 12. Və bunları toplayırdıq. 4 düşür aşağı, çünki 4 heç nə ilə toplanmır, heç nə yoxdur burada. 4 kimi də düşür aşağı. 2 ilə 2-ni toplayırıq, 4 və 1 dənə cavab aşağı salır, olur cavab 144. Bu sualın cavabını tapdıq. 144. Amma biz burada digərlərini də vurma yazıb həll eləyə bilərsiz, amma daha asan yol deyim sizə. Vurma əməlinin nə olduğunu, yəni ki, biz birinci hər şeyin məntiqini bilmək lazımdır. Vurma əməli nə deməkdir? Ümumiyyətlə aşağı sinifdən başlayım. 2 vur 3 deyirlər. Bu nə deməkdir? Yəni ki, 2 dənə 3 deməkdir və ya 3 dənə 2 deməkdir. Düz deyil? 2 vur 3 də 6 eləyir, 3 vur 2 də 6 eləyir. Və ya 4 vur 5, yəni ki, 4 dənə 5, 4 dənə 5-i götür topla nəsə eləyirsə 4 vur 5 o deməkdir. Yəni 4 dənə 5-i bir yerə yığın və ya 5 dənə 4-ü bir yerə yığın. Yəni ikisi də 20 eləyir. Və burada da biz vurma əməlinin qaydasını biliriksə, bu nə deməkdir? 12 dənə 12-nin cavabını bilirəm ki, 144 eləyir. Düzdür, 12-nin 12-nin. Deməli, indi 12 vur 13-sə nə deməkdir? 13 dənə 12. Yəni 12-nin 12 144 eləyirsə, burada 13-nin 12 deyəndə bir dənə 12 artıq olur da, bir dənə 12. Deməli, onda 12 dənəsi 144 eləyirsə, bir dənə 12 artıqdırsa, 144-ün üstünə bir dənə artıq o 12-ni gələrəm. Yəni cavabını artıq sıra taparam. Daha altıda vurmağa ehtiyac qalmaz. İstəyirsiniz, vura da bilərsiniz. Deməli, 144-ün üstünə 12 gələndə şifahi bilirəm ki, cavab 156 edəcək. 10 şifahi necə toplayırdıq, onu da yada salın. 144-ün üstünə 12 gəl deyəndə mən yazıram, amma əslində şifahi beynimizdə belə fikirləşir. 144-ün üstünə 12 gəl deyəndə 12-ni iki hissələrə bölürdüm. 10 üstə gəl 2 kimi beynimdə. Yəni 144 üstə gəl 10 belə fikirləşirəm beynimdə. 144 üstə gəl 10 neçə eləyir? Sıralı hasantda ona 10 toplama. 154. Sonra 154-ün də üstünə 2 gəl. 156. Şifahi bu cür hesablayırdıq. Deməli, digər sualda da mən artıq 13 dənə 12-nin 156 olduğunu bilirəmsə, onda 14 dənə 12 neçə olacaq? Yəni ki, bir dənə artıqdır da. Yəni 13 dənəsi 156 deməkdir. Bəs 14 dənəsi, bir dənə artıqdır da, yəni bayaq 156 isə 13 dənəsi, bir dənə artıq, yenə də 156-nın üstündə 12 gələcək şifahi şəkildə. Yəni, bayaq yazıram, göstərəm, amma siz şifahi bunu beləcək. 156-nın üstündə 12 gəlmək üçün birinci üstünə 10 gəlirəm, sonra 2 gəlirəm. 156-nın üstündə 10 gələndə 166 üstündə 2 gələndə 168. Keçdik bura. 13 vur 13. 13 13-ə vuran nəsə eləyir? 6-6-a vuraq. 13 vur 13. 3 vur 3, 9. 3 vur 1, 3. 1 vur 3. 3, artıq, düz altında yazmırdım. Bir dənə sola sürüşdürüm, burada yazırdım. Sonra 1 vur 1, 1. 9 düşür aşağı, 3 ilə 3, 6 eləyir. 1 də aşağı salam, 1 eləyir. Cavab nəsə oldu? 169. Və salam, bunu silirəm. 169 cavabını yazırıq bura. 169 bərabərdir. Deməli, 13 dənə 13 169-dursa, onda 14 dənə 13, yəni ki, 13 dənəsinin cavabı 169, bir dənə artıqdır da, indi 13 dənə sayı bir dənə artıq olub. Deməli, 169 üstündə bir dənə 13 gəlsəm, cavabı şifahi şəkildə tapa bilərəm. Nə edəcəm? Şifahi beynində üstündə bir dəfə 10 gələcəm, bir dəfə də 3 gələcəm. 169 üstündə 10 gələndə 179, üstündə 3 gələndə 182. Deməli, digər də eyni formada 14 dənə 13-ün cavabının 182 olduğunu bilirəmsə, 15 dənə 13, yəni ki, bir dənə 13 artdı. 14 dənə, bax, indi 15 dənə oldu. Deməli, bir dənə 13 artıracam. 182-nin də üstünə 13 gələm, cavab edir 195. Yəni ki, 11 gəldim, 31 gəldim. Keçdik digərinə. 16 vur 16. Neyəcəm, yəni 6-6 yazıb vururam. 6 vur 6, 36. 6 yazıram, 3 yadda. 6 vur 1, 6, 3 də yaddaydı, 9. 1 vur 6, 6. 1 vur 1, 1. Gözü sola sürüşdürdüm, düz altında yazmadım. 6-nı köçürtdüm aşağı, 9-un 6-nı toplayanda 15 edir, 5 yazıram, 1 yadda. Bu 1-i aşağı köçürmək istəyirəm, amma 1 də yadda var idi axı. Ondan sonra nəsə olacaq? 1-1-dən artacaq, olacaq 2. Cavab oldu 256. Bunları da siləyək, yazaq bura. 16 vur 16 nəsə elədi? 256. Burada daha uzatmıram. 16 dənə 16, 256 idiysə 17 dənə 16, yəni ki, 1 dənə 16 artdı. Deməli, 256 cavabdan 16 artıq olmalı cavab. 256-nin üstündə 16 gələcəm, 11 də 6 şifahi. 266 üstündə 6 gələndə 272. Yenə deyirəm, siz bunu 6-6 yazıb vura da bilərsiniz. Sadəcə olaraq şifahi daha sürətli getmək üçün deyirəm. 17 dənəsi 272 idiysə 17 dənə 16, yəni deməli 18 dənə 16 nəsə edəcək? Bir dənə 16 artdı da, yəni ki, 17 dənə 16, 272 idi, 18, 16, bir dənə 16 artdı, 272-nin üstündə 16 gələm, şifahi beynində üstə gəl, 10 üstə gəl, 6 kimi bu cür fikirləşirəm.
Cavab 282 eləyir. Üstünə 6 gələndə 288. Ümid edirəm çox sürətli gedirəm. Bacardığım qədər hər şey ətraflı deməyə çalışıram. Bir az sürət də var. Sürətini söyləyirəm. Çünki kitabı dərin izah edəcək deyə çatdıra bilək. Yəni bir video dərsə, bir saatlıq dərs çəksək, heç olmasa müəyyən qədər tapşırıq izah verə bilək. Keçdik ikinci suala. Ədədlərin düzülüş qaydasını müəyyən edin. Nöqtələrin yerinə uyğun ədədləri yazın. 729.990. Baxıram, ümumiyyətlə, burada necə düzülüblər? Birinci şərt tam başı üçün ədədlərin düzülüş qaydasını müəyyən edin, yəni ki, nə formada düzülüblər ona baxın. Sonra fikirləşin ki, əgər bu cür düzülürsə, nöqtələrin yerində hansı ədədlər olmalıdır, bunu demək istəyir. Sonra nə olub? 729.991. Bir dənə artıb. 729.992. Bir-bir artıb da 90, 91, 92. Demək, burada nəsə olmalıdır? 729.993. Yəni ki, bax, burada olacaq rəqəm. Və 729.994. Sonra gəlir 729.995. Onu daha yazmıyorum. Çünki 729.995 hücə burada var. Yəni ki, arada bu ikinin ədəd yox idi. Keçdik digərinə. 277.040. 277.050. 277.060. Nə olur? Onun artıq da 40, 50, 60. Demək, burada nə olmalıdır? 277.070, 277.080, 277.090. Sonra gəldi 277.100. Amma o artıq burada var. Onu yazmaq lazımdır. Demək, bu 3 dənə ədəd burada çatmırdı. 423.400, 423.500, 423.600. 100-100 artır da 400, 500, 600. Deməli, nə gəlməlidir? 423.000, 2 yazdım, 423.700, 423.800, 100-100 artırıram, 423.900, xəttim pis olmağına görə üzrlü sayın, monitorda yazmağa biraz çətindir. 423.000, bu 8 örə 2-dir, 423.900-dən sonra nəsə gəlir? 423.000, deməyin, ha? 900, artıq bundan sonra 100 də gəlir, 1000 artır, düzdür, artıq bu 1000 olur. 403.000, 1000 deyə bir şey yoxdur. Deməli, bu 1000-lik hissə artacaq, yəni cavab nəsə olacaq? 424.000. 424.000 və 424.100. 424.200 yazırmı? Yox, çünki o artıq burada var. Bax, bu ədədlər orada çatmırdı, yəni buradan bura kimi. Siləyə bunu keçək 3-cü suala. 3-cü sual. Qafur kitabxanın aldığı kitabdan birinci gün 10 səhifə, ikinci gün 25 səhifə, üçüncü gün 40 səhifə oxudu. Bu qayda ilə Qafur kitabı 5 günü oxuyub qurtardı. Qafurun oxuduğu kitab neçə səhifədir? Həmişə məsələni birinci tam oxuyun. Tam məlumatı çatsın ki, ümumiyyətlə, burada nələrdən söhbət gedir. Sonra cümlə-cümlə, vergül, hər vergülə kimi cümləni hissə-hissə təhlil eləyin, çox rahat olacaq. Oxuyuram tezdən. Qafur kitabxanadan aldığı kitabdan birinci gün 10 səhifə oxuyub. Qeyd aparım özüm üçün. Birinci gün bu nəyib? 10 səhifə oxuyub. Yaxşı. İkinci gün nə qədər oxuyub? İkinci gün 25 səhifə oxuyub. Əla. Yazdım bura 25. Üçüncü gün, bax yazıblar burada, üçüncü gün 40 səhifə oxudu. Bu da əla. Sonra dedi ki, bu qayda ilə Qafur kitabı 5 günə oxuyub qurtardı. Deməli, 5 günə, 3 günə yazmışam, 4-cü və 5-ci günlərdə nəsə oxuyub, bəlkə bilmirəm. Oxuyub qurtardı. Qafurun oxuduğu kitab nəsə səhifə. Deyirəm, necə olur? Axı 3 günü verə bilər mənə, 4-dən 5-i vermə bilər. Nəyisə mən nəzərdən qaçırmışam. Nəyi? Bax, deyib ki, bu qayda ilə. Deməli, burada hansısa bir qayda ilə düzülüblər bunlar. Bu hansısa bir qayda ilə düzülüb, deməli 4-cü, 5-ci gündə nə qədər olacağını özümüz təyin eləməliyik. Baxıram ki, nə qayda var burada? 10 idi, 25 olubsa 40 olub. Deyirəm, ha, 15 artıb, 10 idi, sonra o bir gün 15 səhifədə artıq oxuyub, 25 olub. Digər gün, yəni 25-in üstündə 15 gəndə 40 eləyir, yəni ki, 15 səhifə artıq oxuyub. Deməli, 4-cü gündə 15 səhifə artıq oxuyub, yəni 40-ın üstündə 15 gələcəm, şifaya gəlirəm, 55. 5-ci gündə, 4-cü gündəkindən 15 səhifə artıq oxumalı, yəni ki, 55-in də üstündə 15 gələcəm, cavab edəcək 70. Deməli, artıq mən 5 gün hər gün neçə səhifə oxuyub onu bildim. Mən ümumilikdə neçə səhifə oxuyubsa, deməli, kitab da həmin qədər səhifə tutur. Çünki deyib ki, 5 gün oxuyub qurtardı. Bunları da toplasam, yəni 10-un üstünə 25 gəlirəm, bir kənarda yazım 10, üstə gəl 25, üstə gəl bu 40-ı gəlirəm 40, üstə gəl 55, üstə gəl 70. Cavab nəsə eləyəcək? Gətə apaq.
Gəlin birinci bunları toplayaq, bu rahatdır. Bax, 10, 40, 70. Bax, bunları toplayıram. 10, 40, 70. 10 üstə gəl 40, 50, 50 üstə gəl 70, 120. Bunun şifahat olmaq asandır. Üstə gəl, bu ikisini də bir toplayıram. Rahat olsun deyə mənə. 25 ilə 55 toplayanda 20 ilə 50, 70. 2 dənə 5 də 10 eləyir. Deməli, cavab olacaq 80. 120 ilə də 80 toplayanda cavab eləyir 200. Sualımızın cavabı hazır. Keçdik 4-cü suala. Bunlardan biraz sili. Pozan lazım olacaq bizə. Bir dəqiqə pozanı götürək. Ruska, Ruska. Hə. Deməli, 4-cü sualdır ki, çıxma əməllərini yerinə yetirin. Deməli, nəyin əməliyəm? 1000-dən deyir, çıx 1-i. Bu asandır əslində, amma yenə də yazaq da. Demiş ki, hamısını yazacaq. 1000, çıx 1. Necə çıxırdım? 0-dan 1 çıxa bilmirəm. Nəyinirəm? Sırazı kömək axtarıram. Deyirəm yanındakilərdən birisinə ki, səndə var bir şey, mənə bir dənə onluq ver, deyir, yoxumdur. Bunda da yoxdur, geyirəm, nəyinirəm? Ta buradan bir dənə onluq götürürəm. Çünki bu birisi hamısı boşdur. Deməli, gedəm buradan bir dənə onluq götürürəm, bu oldu 10. 10-dan 1 çıxıram, cavab oldu 9. İndi bunlar 0-0 düşməyəcək aşağı. Niyə? Çünki bunlar, biz demiş ki, arada qalan 0-lar həmişə bu formada olanda 9 kimi aşağı düşür. Deməli, bu artıq neçədir? 9-dur. Bu neçədir? Bu da 9 kimi düşür aşağı. Bu neçədir? Bu uşa yoxdur. Çünki bu onsuz da bir dənə idi. Bu da getdi ora onluq kimi. Yəni bir dənə onluq verdik, bax bura vermişdik. Və bu da 0-ların üstü ilə keçib gedəndə başqası üçün yadda qalsın deyə, belə loruldu deyək. Həmin o 0-lar, hansı 0-ların ki, üstündən tullanıb gəlib kiməsə kömək gəlib, o 0-lar hamısı avtomatik 9 olur. Niyə indi həllici görəcəksiniz? Deməli, 1000 çıx 1, 999. 1000-dən 10 çıx deyir. Çıxaq, 1000 çıx 10. 0 çıx 0, 0, 10 çıx 1, 9. Bax, bu necə 10 oldu? Yanından yox, getdi, bunun üstündən tullanıb 1-dən 10-luq almışdı bu. Deməli, arada qalan 0 nə olur? 9 olur, avtomatik. Deməli, o 0 arada qalanda həmişə 0, 9 olur. 9 kimi düşür aşağı. Bu 1 necə düşəcək aşağı? Bu 1 üçə yoxdur. Çünki bu 1 bir dənə idi, öz onluğunu da vermişdi bura. Yəni ki, yoxa çıxıb bir şey burada. Burada artıq heç nə yoxdur. Cavab necə oldu? 990. Bunu da silim. Keçdik. 1000 çıx 100. Artıq şifahi yazım mən. 1000 çıx 100 necə edəcək? 900. Bunu şifahi bilirsiniz. 1000 çıx 1000. Eyni ədəddən, eyni ədəd çıxanda cavab 0 eləyir. 0. 10.000-dən 1 çıxanda, yenə də bax, şifahi artıq deyirəm, 10-dan 1 çıxanda cavab 9 eləyəcək. 9. Bu 10 haradan çıxdı? Getdi, bu 1-dən kömək istəyir. Daha 6-6, 3 saat yazmıram. 10-dan 1 çıxacam, 9 eləyəcək. Bu arada qalan 0-lar 3-dən 0 qalır. Bu 0-dan əlavə 3-dən 0. Bunlar 3-dən 9 kimi düşəcək aşağı. Bu 9-dan əlavə, yəni ki, 1, 2, 3, 3-dən 9 cavab olacaq, 9999. Bəs bu 1 hara getdi? Bu 1 üçə yoxdur, çünki bu 1 bir dənə idi, öz onluğunu verdi bura. 10.000-dən 10 çıxanda cavab edəcək 9990. Bax, uzatmayaq da bu misallara, artıq yolunu bildiniz. 10.000-dən 100 çıxanda cavab edəcək 9900. 10.000-dən 1000 çıxanda, yəni ki, 10 dənə 1000-dən 1 dənə 1000 çıxıram, 9 dənə 1000 qalır da, yəni ki, 9000. 300.000-dən 1 çıxanda, qoyacaq birisini yazaq, 300.000-dən 1 çıxanda, görəsiniz necə olacaq, 300.000-dən çıxıram 1-i. 10-dan çıxacaq biri, yəni də 9. Bax, buradakı bu 0-lar arada qaldı, ya, çünki bu 10-luğu getdi, bu 3-dən aldı axı. Bu 4-dən 0, 9 kimi düşəcək aşağı, 1, 2, 3, 4 dənə. Bax, bu 4-dən 0, yenə 4-dən 9 düşdü. Bu da 3 deyil artıq, neçədir? Bu 1 dənə 10-luğu bura vermişdi, yəni 1 dənə azalıb olub 2. Yəni cavab oldu 299.999. 300.000-dən 10-u çıxanda artıq özü çıxa bilərsiniz. Cavab olacaq 299.990. 300.000-dən 100-ü çıxanda cavab olacaq 299.900. Özü çıxıb baxa bilərsiniz, artıq yolunu bilirsiniz. 300.000-dən 1000-i çıxanda 300-dənədən birisini çıxıram. Cavab olur 299. Nə? 1000. Altıda yazıb rahat çıxa bilərsiniz. Keçdik 5-ci tapşırığa. Bunu biraz aşağı eləyək. Deməli, mərtəbə vahidlərinə görə ayrılışını yazmaqla verilmiş ədədləri nümunəyə uyğun cəm şəklində ifadə edin. Nümunəni də göstərək bizə. Mərtəbə vahidlərinə görə. Mərtəbə vahidi ümumiyyətlə nə idi? Bir dənə elə belə göstərim. Məsəl üçün, 3, 7, 2, 8,
6. Ən hansı bir ədəddir? Bu da 37286. Mərtəbə vahidi o dedik, buna nə deyirdik? Bax bura, bu təkliklər mərtəbəsidir, bu onluqlar, bax bu yüzlüklər, bu minliklər, bu 10 minliklər yadınıza düşdü. Yəni bunu 4-cü sinifdə keçmişsiniz, yadınıza düşdü. Ona görə də bunun mərtəbə vahidi hələ 1-dir. Bunun mərtəbə vahidi, bu onluqlar deyil, 10-dur mərtəbə vahidi. Bu ədədin mərtəbə vahidi 100-dür. 100. İş vahidi deyəcəm, yerləşmir bura. Bunun mərtəbə vahidi minliklərdə də axı, təklik, onluq, yüzlük, minlikdə. Ona görə də bunun mərtəbə vahidi 1000-dir. Və bunun mərtəbə vahidi bu 10 minliklərin mərtəbəsində durduğu üçün 10.000-dir. Mərtəbə vahidləri budur. Yəni hansı mərtəbə durubsa, yüzlükdəsə mərtəbə vahidi 100-dir. Milyonluqdadırsa mərtəbə vahidi milyondur. Mərtəbə vahidlərin sayını deyəndə soruşanda bizdən 6, 8, 2, bax bunlar deyil. Məsəl üçün də burada mərtəbə vahidlərin sayı neçədir? 7. Yəni 7-nin mərtəbə vahidi var da. Bu mərtəbə vahidlərin sayını göstərir. Neçə mərtəbə vahidlərin sayı neçədir? 3-dür. Mərtəbə vahidlərin sayı isə 2-dir. Və bir də mərtəbə qiyməti söhbəti var idi. Mərtəbə qiyməti nə idi? Mərtəbə qiymətini tapmaq üçün tezdən həmin ədədi burada yazır. Məsələn 37286. Məsələn deyir ki, 7-nin durduğu yerdəki mərtəbə qiymətini tapın. Mərtəbə qiymətini. Bax, tezdən təkrar 3 sual olur. Onlar tam aydın başa düşün. Mərtəbə vahidi deyəndə 10, 100, 1000 bunlardır. Yəni ki, onluqsa 10, 100, 100, 500. Mərtəbə vahidlərin sayı deyəndə o rəqəmin özünü götürürük. Amma mərtəbə qiyməti deyəndə burdakı 7-ni, yəni ki, mərtəbə vahidlərin sayını vururuq mərtəbə vahidinə. Yəni ki, bu 7-ni vururam, bu hansı mərtəbədə durub? Təklik, onluq, yüzlük, minlikdə. 7-ni vururam 1000-ə və s. Bunun cavabı bizə mərtəbə qiymətini verir. 7 vur 1000-də cavab olur 7000. Yəni bunun qiyməti 7000-dir. Və ya 8-in mərtəbə qiymətini soruşdular, 8-i götürürəm, vururam, onluq mərtəbədə onu təhlə ona da vururam, cavab olur 80-dir. Mən mərtəbə qiyməti 80-dir. Vəssalam. İndi bunu hələ belə yada saldım ki, 4-cü sinifdə keçidlərimiz tam yadınıza düşsün. Bir dəqiqə. Bunu biraz böyüdək. Yer olsun işləməyə. Hə. Deməli, nümunə də verib bizə ki, məsəl üçün belə bir ədəd veribsə 4-2-2027, bunu necə mərtəbə vahidlərinə görə ayrışını yazmaq lazımdır. Baxırsınız ki, bu 4, bax bu 4-ü götürüblər, vurublar neçəyə? 100.000-ə. Bu 100.000-ə hardan çıxdı? Heç nə. Mərtəbə vahididir də bunun. Bax, təklik, onluq, yüzlük, minlik, 10.000-lik, 100.000-likdə durduğu üçün bu mərtəbə vahidi 100.000-dir. 4-ü vururam 100.000-ə. Üstə gəl, 0-ı da vurmalıyam öz mərtəbə vahidinə. Amma görürsünüz ki, yazmırlar burada 0 vurur nəsə. Çünki 0-ı nəyə vurursan vur, 0 eləyir. Ona görə də 0-ı bura yazmaq mənasızdır. Sonra 2-ni götürüblər, vurublar öz mərtəbə vahidinə. Təklik, onluq, yüzlük, minlikdə durduğu üçün bax 2-ni vurublar 1000-ə. 0-ı yenə nəyəsə vururlar, onu görürsünüz burada yazmayıblar. Amma bizdə başqa rəqəm onda vuracaq. 0 olanda artıq yazmırlar. Çünki 0 nəyə vurur, 0 eləyir. 0 da heç nədir. Nəsə heç nə var, nəsə yazaq ki. Sonra 2-ni vurublar nəyə? Təklik, onluq. Onluqda durduğu üçün 10-a. Üstə gəl. 7-ni də vurublar. Təklikdə durduğu üçün təklik 1 deməkdir, 1-ə. 7-ni 1-ə vuranda olsa 7 eləyir. Daha 7 vur 1 yazmırlar. Üstə gəl 7 kimi yazıblar. Biz eyni şeyi edəcəyik. İndi bax 312108 deyir yazın. Yazaq 312108 nədir? 312008 üzr istəyirəm. 3 hansı mərtəbədə durub? Təklik, onluq, yüzlük, minlik, 10.000-lik, 100.000-likdə. 3-ü vuracam 100.000-ə. 100.000-ə. Üstə gəl. 1. 1 hansı mərtəbədə durub? 10.000-lik mərtəbəsində. Təklik, onluq, yüzlük, minlik, 10.000-likdə. 1-i vuracam 10.000-ə. Üstə gəl. Bu sıfırları neysə vurmaq mənasızdır. Bunları yazmıram. Sıfır vur nəsə, sıfır vur nəsə. Onsa cavablar sıfır edəcək. Sıfır da mənasız şeydir. Heç nədir. 8-i də vursam 1-ə. Təklik durursun. Hələ 8-i 8 necə var köçürürəm bura. Təklik mərtəbəsi necə var köçürürüz. Və salam. Keçdik 42422-yə. 42422. 4-ü vururam 10.000-ə. Çünki 10.000-liklər mərtəbəsindədir. 4 vur 10.000. Üstə gəl, 2-ni vururam 1000-ə, çünki 1000-liklər mərtəbəsindədir. Üstə gəl, bu 4-ü vururam 100-ə, çünki təklik onluq yüzlük, yüzlüklər mərtəbəsindədir. 4 vur 100. Üstə gəl, 2-ni vururam onluğa, çünki 10-a, yəni çünki onluqlar mərtəbəsindədir. 2 vur 10. Üstə gəl, təklik mərtəbəsini necə var göstərirəm, çünki 2 vur 1 onsuz da 2 edəcək. Bunları silim, keçim digər 2 suala, yəni ki 4-dən 5-ə. Burada da 100.000 111 yazılıb. Bunu da açanda nə edəcəm? 1 vuracam 100.000-ə, 1 vur 100.000. Niyə 100.000-ə vurdum? Çünki 100.000-liklər mərtəbəsində durub bu 1. Sıfırları vurmaq mənasıdır. Vurmuram. Bu 1 harada durub? Yüzlüklərdə təklik, onluq, yüzlük. 1-i vururam 100-ə, üstə gəl. Bu 1-i də vururam 10-a, çünki onluq mərtəbəsində durub. Üstə gəl, 1-i də köçürürəm. Sinin bunu, kesim obisini yazın. 5-i. 504.022. 504.022. Burada da 5-i vuracam 100.000-ə. Niyə 100.000-ə vurdum?
Çünki təklik, onluq, yüzlük, minlik, 10 minlik, 100 minlik mərtəbəsində durub. Sıfır vurmaq mənasında heç bunu axtarmıram. 4-ü indi vurmalıyam. Təklik, onluq, yüzlük, minlikdə durub. 4-ü vuracağıq minə. Üstə gəl. Yenə də sıfır mənasızdır, vurmuram. 2 onluqda durub, 2-ni vururam 10-a. Üstə gəl. Bu 2 də təklikdə durub. Nəcə var? Köçürürəm. Çünki 2-ni 1-ə vuranda 2 eləyir elə. Və salam, hamısını yazdıq. Keçdik 7.2-yə. Yəni 7-ci səhifənin digər hissəsinə. 6-cı tapşırığa. 6-cı tapşırıq. Bir neçə saatlıq müşahidələr marketə orta hesabla saatda 95 müştəri gəldiyini göstərdi. 12 saatlıq iş müddətində marketə təxminən neçə müştəri gələr? Müşahidələr bir sürü yəqin edilməkdir. Yəni ki, qıraqdan baxmaq, belə deyim, sizə tam aydın olsun. Yəni ki, bir neçə saat kimsə kənardan deyənib baxıb, müşahidə edir, baxır. Baxır, yox, dükana hər bir saatda təxminən 95 dənə müştəri gəlir. O da oturur öz başına, fikir ki, yaxşı bu 12 saat işləyirsə bu dükan, 12 saatda buna nə qədər müştəri gəlir? Müştəri sayını tapmaq istəyir. Ona görə də əslində normalda nə qədər müştəri gəlir deyəndə 12-ni 95-ə vurmalıdır. Amma bizdən təxmini soruşur. Təxminən. Onda bu 95-i yuvarlaşdıram. 95 təxminən nə deməkdir? Elə 100 deməkdir də. Vəssalam, elə 12-ni vuraram 100-ə daha rahat olsun. Deyirəm ki, bu dükana təxminən gündə 1200 dənə müştəri gəlir. Qıraqdan müşahidə edirdim, yəni baxırdım və belə bir qərara gəldim. 6-cı tapşırığın cavabı oldu 7. Konsertə gələn tamaşaçılar arasında 14-18 yaşlı gənclərin sayı qalan tamaşaçıların sayından 3 dəfə çox idi. Konsertdə cəmi 480 tamaşaçı varsa, onlardan neçə nəfəri 14-18 yaşlı gənc idi? Məsələni tam hissə modeli qurmaqla həll edin. İndi tam oxuyaq məsələni başa düşməyə çalışaq. Həmişə demişəm, məsələni oxuyanda tam dərk eləməyə çalışın. Məsələdən qorxmayın. Onu həll eləmək üçün oxu müsələm. Məsələni oxuyanda birinci orada nə baş verir? Hekayə kimi oxuyun, mətn kimi. Orada nə baş verir? Bu nə hadisələr baş verir? Oradan çıxış yolu nədir? Oxuyuram. Konsertə gələn tamaşaçılar arasında 14-18 yaşlı gənclərin sayı, yəni ki, konsertdir, tamaşaçılar gəlib, yəni konsertə baxmağa adamlar gəlib, cürbəcür adamlar vardır, cürbəcür yaşlarda. Yəni ki, 14-18 o deməkdir ki, 14-15, 16, 17-18 yaşında olan gənclər hamısı bir yerdə. Bunların sayı, qalan tamaşaçıların sayı 3 dəfə çox idi. Yaxşı, belə yazaq da, yazaq bir dənə yerdə, bir dənə 14-18 yaşında olan uşaqlar var. Var bunlar, 14-18 yaşında olan uşaq. Və bunlardan başqaları, yəni ki, qalan. Hansı ki, onlar bəlkə də 13-12 yaşları var, bəlkə 20-25-30 yaşları, yəni ki, 14-18 aralığına aid deyirlər də. Deməli, qalan tamaşaçıların sayından 3 dəfə çox idi. Deməli, bu 14-18 yaşında olanların sayı digər tamaşaçılar, yəni ki, qalan tamaşaçılardan 3 dəfə çoxdur. Deyirəm, mən bunun sayını bilirəm bəyəm, yəni qalan tamaşaçıların sayını ümumiyyətlə bilirəm ki, sən mənə deyirsən, qalan tamaşaçıların sayından 3 dəfə çox idi. Mən onu necə tapdım? Deyirəm ki, qalan tamaşaçıların sayı 5 dənədir, bu birdə 3 dəfə çoxdur, 5-3-ə vuran deyirəm, əla cavabı tapdım. Deyirəm, bilmirəm axı, qalan tamaşaçılar nə qeyd edir? Bilmirsən, bir şey nə qeyd edə də. Deyirəm, yaxşı, nə qeyd edirəm burada? Bir dənə dama qoyuram bura, tam hissə modeli ilə deyiblər bizə hələ. Deyirəm, qalan tamaşaçılar bax bu qədərdir, qalan tamaşaçılar. Və 14-18 yaşlı gənclərin sayı da qalan tamaşaçıların sayının 3 dəfə çox olduğu üçün, yəni ki, 3 bu qədər olmalıdır, yəni ki, 3 dənə dama olmalıdır. Düz deyil, 3 bu qədər. Əla. Və deyir ki, konsertdə cəmi 480 tamaşaçısı varsa, deməli bunlar hamısı bir yerdə bu 14-18 yaşlılar, bir ki, bu qalanlar hamısı bir yerdə 480 nəfərdirlər. 480 nəfərdirlər. Tamaşaçısı varsa, onlardan neçə nəfəri 14-18 yaşlı gənc idi. Mən artıq bu damanı nəyə bərabər olduğunu tapa bilərəm. Çünki ümumilikdə burada 4 dənə dama var. Yəni hamısı bir yerdə deyəndə 4 dənə dama olur. 4 dənə dama 480-dirsə, onda 1 dənə dama neçə olar? 480-i bölərəm 4-ə. Çünki 4 dənəsi 480-dirsə, bir dənəsi tamamsın 480-i bölərəm 4-ə. 480-i 4-ə böləndə mən də birbaşa eləyim. Yox, qoyum. Burada uzunsadı bölmüsün çünki görəsiz. Şifahi bölməyim. 480-i 4-ə böləndə necə böldük? 4-ü böləm 4-ə. 4-ün 4 neçə dənədir? 1 dənə, 1 vur 4. 4. Sonra bu 0 idi, qıtardı. 8-i düşürdüm aşağı. 8-in içində 4. 2 dənə, 2 vur 4. 8. 0-ı düşürdüm aşağı. 0-ın içində 4. 0 4-ə bölmək olur da neçə edir? 0 elə. 0 vur 4 də 0. Çox qutardı. Cavab nəsə oldu? 120. Deməli, bir dənə dama 120 deməkdir. Amma bizim cavabımız 120-dir. Yox. Sual diqqətli olmaq, bunu qırmızlamışıq. 14-18 yaşlı, bunu bax qırmızlamışıq. Gənc nə qədə idi? Neçə nəfərdir? 14-18 yaşlı gənclə 3 dənə dama idi. 3 dənə dama. Biz də bir damanın 120 olduğunu tapdıq. Deməli, bunlar hələsi hər dama 120 deməkdir. 120, 120, 120. Yəni ki, bu 14-18 yaşlı gənclərin sayını tapmaq üçün 3 dənə 120-ni toplaya bilərsiniz və ya birbaşa 3-ü 120-yə vura bilərsiniz. Bayaq da demək vurma haqqında danışanda 3 dənə 120-ni toplamaq hələ 3 vur 120 deməkdir. Deməli 3-ü də 120-yə vuranda
Cavab bu dəfə uzatmayaq 360 edir. Lap onu da göstərim, 6 alta vurum. 120-ni 3-ə belə vurduq. 3 vur 0, 0, 3 vur 2, 6, 3 vur 1, 3. Yəni 360 cavabını buradan tapdıq. Bu da oldu 7-ci sualın cavabı. Siləy bunları, keçək 8-ci suala. Pozamızı götürək bir dənə. Yer rahat qalsın işləməyə. Bunu silim 5. Şəkildə Rasimin yediyi qoğaldan qalan hissə göstərilmişdir. Qoğalın yeyilmiş hissəsini kəsirlə ifadə edin. Kəsir 4-cü sinifdə keçmiş. Deməli, bu Rasimin yediyi qoğaldı və yediyi qoğaldan qalan hissə göstərir. Bu hissəsi qalıb da, bu hissəsi. Deyir ki, qoğalın yeyilmiş hissəsini kəsirlə ifadə edin. Bu hissələr yeyilib də, bunlar yeyilib, bu qalıb. Kəsirdə nə idi? Deməli, bu qoğal bu boyda olub. Çevrə kimi göstərirlər. Bunu 4 hissəyə bölürlər. 1, 2, 3, 4, 4 hissəyə bölürlər. Bu 4-dən neçəsini yiyiblər? 1, 2, 3 hissəsini yiyiblər. 4 hissəsini bölüb, 3-ünü yiyiblər. Yəni ki, 4-dən 3-ünü. Yəni ki, 4-də 3 hissəsini yeyiblər. Bizdən yeyilmiş sormuşdular da. Bəli, yeyilmiş hissəni kəsirlə ifadə edin 4-də 3. Deyirlər ki, qalan hissəni göstərin. Baxıram ki, bir dənə hissə qalıb. Yəni ki, 4 yerə bölüblər, 3-ünü yiyiblər, bir dənə hissəsi qalıb. Yəni ki, 4 dənədən biri qalıb. Əgər qalan hissəni deyirlər, qalan hissəni deyirlər, cavab 4-də 1 olacaq. Amma yeyilmişsə deyiblər, cavab 4-də 3 olacaq. Bu olacaq. Keçdik 9-cu suala. Biraz bunu böyüdüm. Ha, yer var. Əvvəlcə qismətin neçə rəqəmli olduğunu müəyyən edin. Bu, sizə bölmə əməlini düzgün yerinə yetməyə kömək edəcək. Yaxşı, qoy bir dənə bunu böyüdəyim. Deməli, əvvəlcə qismətin neçə rəqəmli olduğunu müəyyən edin. Qismət nə deməkdir? Cavaba deyirlər də, bölmə əməlində cavaba qismət deyirlər. Yəni ki, bölünən, birinci bölünən deyirlər. Bu bölünəndir, bu. Bu böləndir, bunun cavabı neçə olacaq, ona qismət deyirlər. Deyir ki, qismətin neçə rəqəmli olduğunu müəyyən edir. Bunu necə müəyyən edirlər? Bölməyə aparmamış deyir. Birinci müəyyən edir ki, cavab neçə rəqəmli ədəd olacaq bunun cavabı. Bunun üçün necə müəyyən edirik? Əgər ədəd, belə şifahi baxırsınız ki, bunun birinci rəqəmi buna, yəni ki, bölənə bölünürsə, yəni ki, içində 4 varsa, yəni 4-ü 4-ə bölmək olar da bəli. Əgər bu bölünürsə 4-ə, deməli bunun cavabı hələ bu ədəd neçə rəqəmlidirsə, bu birinci bölünənin 4 rəqəmidir, deməli cavabında 4 rəqəmli olacaq. Vəssalam, 100%. Yox, 500 birdən bölünmədi. Birdən bölünmədi də, məsələn. Qo baxı burdan göstərim nümunə kimi. Məsələn, indi burada 1-6-ya bölünmür axı. Deyirəm, yaxşı, 1-6-ya bölünmür. Onda neçə dənə? 2 dənə rəqəm birdən götürməliyəm də, belə, 12, düzdür. Əgər bölünmürsə, ikisini birdən götürürsünüzsə, ikisini birdən götürsünüzsə, o 2 dənəni birdən 1 dənə rəqəm sayın. Bu 1 rəqəm, qalanlar da 1, 2, 3. Yəni 1, 2, 3, 4, 4 rəqəmdə olacaq cavab. Yəni, hansı bölünürsə, hansı hissəsi, onu bir dənə rəqəm kimi göstərin. İndi onlar deyib, bölmə əməlində göstərəcək. Məsəl üçün, buna baxaq. 1, 56-ya bölünmür. Deyirəm, onda 11-i götürməliyəm də, düzdür. 11-də 56-ya bölünmür. Onda 119-u götürməliyəm. Hə, 119-un içində 56 var, 100% var. Çünki 56-dan böyük. Deməli, bu üçünü bir yerdə bir rəqəm götürəm. Bu ikinci, bu üçüncü. Yəni ki, cavabımı hələ tapmıram. Amma 100% həmin ki, cavabım 3 rəqəmli ədəd olacaq. 3 rəqəmli, 3 rəqəmli ədəd olacaq. Və ya burada. 3 6-ya bölünmür, düzdür? 36-nı götürməli. 6-ya nə idi? 12-yə. 36 12-yə bölünür. Deməli, bunu bir dənə rəqəm sayıram. Bu 1, sonra bu 2, 3, 4. Qalanları da sonra sayıram. Deməli, bunun cavabı 4 rəqəmlərə də olacaq. Burada 3 18-ə bölünmür. Onda bu ikisini bir yerə götürürəm. 36. Yəni bu ikisi bir yerdə bir rəqəm sayılır, sonra 2, 3, 4. Deməli, cavab 4 rəqəmli olacaq. 4 24-ə bölünmür. Onda 48-i götürəcəm. 48 24-ə bölünür. Bu bir rəqəm, bu ikinci, bu üçüncü, bu dördüncü, bu beşinci. Cavab 5 rəqəmli ədəd olacaq. Bu qayda ilə təyin eləyə bilərsiniz. Bunlardan birisini bölün 5-də. Hansı böyükdür? Ən böyük budur da. Gəl bunu bölək. Uzanmasın da o qədər də. Düzdür? Yaxşı, bir dənə asanını əvvəldən bölək, bir dənə də axırdan. Yaxşı, yadınıza düşsün deyək, kimsə yadından çıxıb. Ya, hamısını bölüm. Yaxşı, hamısını bölərəm. Söz vermiş, hamısını edəcəm. 48, 48 böl 4. Çubuğlu bölməklə böləm. 4-ün içində 4. 1 dənə, 1 vur 4, 4. 8-i salam aşağı, 8-in içində 4. 2 dənə, 2 vur 4, 8. 4-ü salam aşağı, 4-ün içində 4. 1 dənə, 1 vur 4, 4. Bu 8-i də salaram aşağı, biraz mən əyri getmişəm. 8-də 4, 2 dənə, 2 vur 4, 8. Çox qıtardı bölməməli, daha yazmaq. Cavab 1212. Yox, belə çox uzun geçsə. Bir dənə bunu da bölüm, böyüyünü. Dəqiqə. 480.024-ü bölüm 24-ə. 480.024. Yox, bir dənə 0 yazmadım. 480.024 bölünsün 24.
Bilən bunu da bayaq gün göstərəm. Bax doğrunun cavabı neçə rəqəmli oldu? 4 rəqəmli. Fikir verin. Çünki 4 4-ə bölünür axı. Birinci rəqəm bölünürsə, deməli bu neçə rəqəmlisə? Bu 1 2 3 4. Cavab elə 4 rəqəmli olsa, doğrunun 4 rəqəmli oldu. Bax burada da cavab neçə rəqəmli olmalıdır? Bax bunda neçə demişdik? 4 24-ə bölünmür. Bu ikisini bir yerdə götürəcəm. 1 2 3 4 5 cavab 5 rəqəmli olmalıdır. Yəni doğrunun 5 rəqəmli çıxacaq. Baxaq. 4-ün içində 24 yoxdur. 48-in içində 24 2 dənə. 2 vur 24 48 edir. 0-ın içində 24 neçə dənədir? 0 dənə yazdım. 0-ın içində 24 neçə dənədir? 0 dənə yazdım. 2-ni sayıram aşağı artıq. 2-nin içində 24 neçə dənədir? Yoxdur. Yəni heç nə qədər. Onda heç nə nədir? 0 da yazıram bura 0. Sonra bu 4-ü salam aşağı. 24-ün içində 24 neçə dənədir? 1 dənə. 1 vur 24 24. Cavab nəsə oldu? 20001. Yaxşı? Qoy bir dənə də edəm. Bunu da eləyəcəm. Burada 1 56-ya bölünmür, 1 56-ya bölünmür, yəni ki 11 düzdür, 119 bölünməlidir 56-ya düzdür. Bu 1, bu 2, bu 3 deməli cavab 3 rəqəmli olmalıdır. Görək, doğrudan 3 rəqəmli olacaq. Bax, bayaq ki, demişdim 5 rəqəmli, doğrudan da 1, 2, 3, 4, 5 rəqəmli alındı. İndi bunda cavabı 3 rəqəmli olmalıdır. Baxaq, 119.000, yox, 11.984, üzr istəyirəm. Burada karakura eləmişəm, oxuya bilmədim rəqəm. Bölünsün 56. Yenə də 11 56-ya bölmür, 119-u 56-ya bölürük. 119-u da 56, 2 dənə. 2 vur 6, 12. 2 yazıram, 1 yadda. 2 vur 5, 10. 1 də yadda, 11. Cavab oldu, 112. 9 çıx 2, 7. 1 çıx 1, 0. 1 çıx 1, 0. 7-nin içində 56 yoxdur. 8 sağlam aşağı, 78. 78-nin içində 56, 1 dənə. 1 vur 56, 56 edir. 8-dən 6 çıxanda 2. Dəqiqə, bunu biraz da böyüdək. 8-dən 6 çıxanda 2, 7-dən də 5 çıxanda 2. Mən biraz səliqəsiz gedirəm də, burada rahat deyil. Bu 4-ü sayıram aşağı. Əslində su səliqəli yazıcı. 224-ün içində 56, neçə dənədir? 4 dənə. 4 vur 6, 24. 4 yazıram 2 yadda. 4 vur 5, 20. 2 də yadda, 22. Cavab oldu 214. Doğru neçə rəqəmli oldu? 1, 2, 3, 3 rəqəmli. Biz demişdik də 3 rəqəmli olacaq. Yəni bu formada neçə rəqəmli olacağını həm müəyyən eləyə bilərsiniz, sonradan da cavab tapmaq üçün 5 nədir? Bölmə əməlini normal sürətdə bilirsinizsə. Keçdik 7.3-ə. 7. Yox, 7 yox. Bir dəqiqə. 8-ci səhifəyə. 7-ci səhifə qutarı da. Hər səhifəni 2 dənə şəkil çəkmişəm də. Yəni 8.1, 8.2 bu formada. Ruskan qırmızı eləyək. Qələmi. Siz öyrəşməyin ruska sözünə. Deməli, verilmiş ədədləri nümunəyə uyğun olaraq minliklərə tamamlayın. Yəni nümunəni də göstərək bizə. Məsələn, 745 ədədi deyil. Bunun üstündə neçə gəlsə min eləyər. 255 gəlir bilər, min eləyib. 12745 deyil. Yəni bunu minliyə tamamlayıb da 12000-dir də. Bu düzdür, minlik məbəd təklik, onluq, yüzlük, minlik mərfəsi 2-dir. Mən bunu bir dənə özündən artıq, yəni ki 13000-ə tamamlamalıyam. Üstünə 255 gəlir bilər, 13000. Yaxşı, bunu necə təyin edə bilər? Əlbəttə ki, çıxmayla. Baxın. Məsələn, bunu artıq özləri eləyib 12745. Bununla işimiz yoxdur. Bəli, eləyiblər. Buna bax başlayaq. 425892. 425892. Bunu ümumiyyətlə neçəyə tamamlamalıyam? Təklik, onluq, yüzlük, minlik. Minliyi 5000 neçə yüz neçə deyil? Bunun 5 neçə olmalı? Birdən artmalı. 426000-ə tamamlamalıyam. Birinci belə fikirləşirsiniz, mən bunu buna tamamlamalıyam. Yaxşı, bunun üstünə nəsə gəlsəm 426000 edər. Onu da tapmaq üçün nə etməliyəm? 426000-dən çıxıram 425892-ni. Çıxılsın, altında yazdım. 425892. 10 çıx 2. Altında çıxıram 10 çıx 2. 8. Bax, burada onluğu getdim, buradan götürdüm. Çünki yanındakılar 0 idi. Bu aradakılar 9 olublar. Deməli 9-dur bu. 9 çıx 9. 0. 9-dur bu da. Çıx 8. 1. Bu neçədir? Bu 5-dir. Çünki bir dənə onluq bura vermişdim. 5 çıx 5, 0. 2 çıx 2, 0. 4 çıx 4, 0. Ona yazmıram. Deməli, cavab nəsə oldu? 108. Deməli, 425892-nin üstünə 108 gəlməliyik. O da bərabər olacaq 426000-ə. Daha yazmıram. Bax, bu cür. Digərini də edirəm. Bunu elədik. Üçüncü nədir? 214906. 214906. Birinci ilk fikirləşəm ki, bunu neçəyə tamamlamalıyam? 214000. Təklik, onluq, yüzlük, minlik. Deməli, bunu bir dənə artırmalıyam. Yəni ki, 215000-ə tamamlamalıyam. Yaxşı, 214906-nın üstünə neçə gəlsəm? 215000 elə. Nə edəcəm? 6-6 çıxacam. Çıxacam 214906-nı. 10 çıx 6, 4. Baxın, onluğu gəlib buradan götürmüşəm. Bu 2 dənə 0, 9 olub. 9 çıx 0.
9, 9 çıx 9 0 eləyir. Bu 9 idi ha. Bu da 4-dür çünki bir dənə onluq vermişdik burdan. 4 çıx 4 0, 1 çıx 1 0, 2 çıx 2 0. Deməli cavab 94. Deməli bu cür yazsın. 214906 üstə gəl 94 bərabərdir 215000-ə. Bax bu formada bu cür yazsın. Bir qıraqda həll eləyirsiniz, sonra da onlar dediyi kimi ona uyğun yazırıq. Axırıncı qaldı 4-cü. Onu da özünüz eləyin. 530.798-in üstünə neçə gəlsək 531.000 edər. Ya bunu mən şifahi yazım heç olmasa sizin üçün. 530.798-in üstünə 202 gəlsək cavab 531.000 edər. Bir dənə baxım şifahi edim, səhv eləyərəm. 700.998 2-də gələndə olur 1000 düz. 531.000. Siz altıda çıxsınız, onsuz 202 cavabını tapacaqsınız. Keçdik 11-ci suala. Şəkildəki bucaqları ölçün, dəftərinizdə eyni ölçülərdə bucaqları çəkin. Bu artıq transport ilə görülən işdir. Bunu mən burada eləyib göstərə bilmərəm sizə. Keçdik 12-ci suala. Sürətdən miyim? Sürətdən dinləsən. Deməli, 1. Əhmədin 9 metal pulu var. Bu şərtə görə hər bir hal üçün Əhmədin nə qədər pulu olduğunu tapın. Deməli, Əhmədin 9 metal pulu da biz nəyə? Qəpiyi nəzərə tutur da. Metal pul qəpiyidir də bizdə. Metal. O, bizdə kağız puldur. Bir də var qəpiklərimiz. 10 qəpik, 20 qəpik, 5 qəpik, 50 qəpik. Bunları nəzərə tutur. Bu şərtə görə hər bir hal üçün, yəni ki, bu şərtə görə, bu şərti unutmayın ki, 9 metal pulu var Əhmədindir ki, bu şərti unutmayın. Bu şərtə görə hər bir hal üçün Əhmədin nə qədər pulu olduğunu tapın. Birinci sual, yəni ki, A variantı. Bu o deməkdir. Yəni ki, bu şərtləri verdi, indi suallarını verdi. 3 dənə sual verəcək. Əhmədin bütün pulları 10 qəpiklikdir. Bəsəm 9 dənə pulu var, hamısı da 10 qəpiklikdirsə, 9 dənə 10 qəpik, yəni 9 ona vuracağam, deməli Əhmədin nə qədər pulu var? 90 qəpik. Bu hazır. A-nın cavabını tapdıq. Keçdik B-yə. Görək B-dən bizə nə sual verir. B. Əhmədin bütün pulları 20 qəpiklikdir. 9 dənə pulu vardı, onsuz da bunun dəmir pulu. Deməli 9 20 qəpikdirsə, 9 dənə 20 qəpik. 9 vuram 20 qəpiyə. 9 vur 2 neçə eləyir? 18. Bu sıfırda yanına yazıram. Olur 180 qəpik. Və ya manatla yazmaq istəsəm, 1 manat 100 qəpikdir axı. Deməli bu 180 qəpiyin 100 qəpiyi onsuz 1 manat deməkdir. Yazıram 1 manat 80 qəpik də qalır öz yerində. 80 qəpik. Qısa-qısa yazdım. Keçdik C-yə. Nə deyib? Əhmədin pulunun 5-i 20 qəpiklikdir. 5 dənəsi 20 qəpikdir. 5 dənə 20 qəpik neçə manat edir? 5-i vuraram 20-yə. Qalanlar isə 5 qəpikdir. Neçəsi qalıb ki? Qoy hələn bunu yazım. İstəsə göstərəm. 5-i vuraram 20 qəpiyə. Deməli bunun 100 qəpik pulu var. 100 qəpik də nə deməkdir? 1 manat. Yazıram bunun deməli 1 manat pulu var. Qalanları da, qalanları isə 5 qəpiklikdir. Bu 5 dənəsini demişdi biz 20 qəpikdir. Bu nə qədər pul qaldı? Ümumi 9 metal pulu var idi. 9 dənə 5-i 20 qəpikdir. Deməli 9-dan çıxıram 5-ini. Qopunu göstərəm. 9 çıx 5 bərabər 4. Deməli qalan bu 4 dənəsi də 5 qəpikdir. Çünki qalanları da 5 qəpik. 4-ü də vuram 5-ə. 4 dənə 5 qəpik eləyir 20 qəpik. Deməli ümumilikdə Əhmədin nə qədər pulu var? 5 dənə 20 qəpik var. Yəni 1 manat və 20 qəpik pulu var. Ona görə də 1 manat 20 qəpik pulu olduğunu təyin elədik. Keçdik ikinci sualına. Bu şərtlər daxilində. Deməli Əhmədin 3 manat 60 qəpik pulu 20 və 50 qəpikliklərdir. Yəni ki 20 qəpikliklərdən və 50 qəpikliklərdən ibarətdir. Ümumilikdə də 3 manat 60 qəpik pulu var deyir. Hər qəpiklikdə neçə dənə ola bilər? Bunu tənlik qurmaqla həll eləmək olar, amma çox güman ki, o tənlik üçün çətin olar. Bunu seçmək üçün göstərəm sizə, çox asan bir şeydir. Yəni necə? Nə deyirdik? Biz bilirik ki, bax bunun pulları ancaq 20 qəpiklikdir, bir də 50 qəpiklikdir. Ümumilikdə də 3 manat 60 qəpik pul olmalıdır ümumilikdə. Və bundan sayını elə seçməliyəm ki, 3 manat 60 qəpik olsun. Qəpiklərin də sayı 9 dənə olmalıdır. Yəni ki, məsəl üçün desəm ki, 1 dənə 20 qəpiyi var, 1 dənə 20 qəpiyi var desəm, onda belə çıxır ki, 9 dənə pul olmalıdır. Qalan 8 dənəsə 50 qəpikdir, düzdür. Amma belə olanda 1 vur 20, 20 qəpik eləyir, bax cavabı 8 vur 50 qəpik, 400 qəpik eləyir, yəni ki 4 manat eləyir. Cavab olur 4 manat 20 qəpik bu halda. Amma bu 360 pul olmalıdır, deməli bu ödəmir. Deyirəm, yox bu olmaz. Siləyik bunları. Deyirəm, yaxşı, bəlkə 2 dənə 20 qəpiyi var. Deyirəm, onda 2 dənə 20 qəpiyi olsa, bunun 9 dənə pulu var axı. İkisi 20 qəpiyidirsə, qalan 9 dənə 2-si budursa, 7-si 50 qəpikdir. 2 vur 20 qəpik, bunun deməli 40 qəpik və 7 vur 50 qəpik, 350 qəpik eləyir. Yəni 3 manat 50 qəpik, mən tez-tez göstərəm. Bu deyilir, ikisi bir yerdə 350, bu da 40, 390 pul olur. Yox, deyib, bizə 360 pul var. Deyirəm, deməli, bu da ola bilməz. Onda yaxşı, bir-bir artıram da 1, 2, 3 dedim, seçmək üsulu budur. Deyirəm, yaxşı, onda bunun 3 dənə 20 qəpiyi var. 3 dənə 20 qəpiyi varsa,
9 dənədən 3-ü 20 qəpikdirsə, 9 çıxıb 3 nəsə edir? 6. Deməli 6 dənəsə 50 qəpikdir. Bu ödəyir. Çünki 3 vur 20 qəpik, bunu göstərəm burada. 3 dənə 20 qəpik olur 60 qəpik. 6 dənə də 50 qəpik olur 300 qəpik. 6-nı 50-yə vuranda. 300 qəpik də ki, nəsə manat deməkdir? 3 manat deməkdir. Bu da 60 qəpik. Deməli 60 qəpik və 3 manatı var. Bunları toplanda cavab elə 3 manat 60 qəpik edəcək. Deməli bu da oldu sualımızın cavabı. Keçdik 8.2-yə. 8.2. On üçüncü sual. Taksi saatda 80 km sürətlə A şəhərindən B şəhərinə 6 saata getdi. Taksinin sürəti saatda 20 km az olsaydı, bu yol neçə saata qət edərdi? Deməli, taksi saatda, bütün oxudum da, həmiş bütün oxuyuram, sonra başlayıram təhlilləməyə. Taksi saatda 80 km sürətlə, bu nə deməkdir? Yəni, demək istəyir ki, hər bir saata 80 km qədər, yəni saatda 80 km o deməkdir. Yəni ki, bir saat keçir, bu 80 km irəliləyir, bir saat keçir, 80 km irəliləyir. Lap yaxşı, başa düşdüm. A şəhərindən B şəhərinə 6 saata getdi, yəni ki, A-dan çıxıb A şəhərindən gedib B şəhərinə, çatıb B şəhərinə və 6 saata gedib. Bu 1 saata 80 km gedirsə, onda 6 saata nə qədər yol gedir? Yəni bir kənarda yazıram ki, 1 saata 80 gedirsə, 6 saata 6 dənə 80 gedərdi. Hər saata 80 gedir axı. 6-nı vuraram 80-ə. 6 vur 8 də 48 edir. Bu 0-da yol götürüb yanına yazıram, olur 480 km. Deməli bu 6 saat 480 km yol gedər. Deməli A-dan B-yə qədər olan məsafə nə qədər? 480 km-dir. Niyə? Çünki bu A-dan B-yə 6 saata gedib. Hər saat təşkil edirsə, 6 saat 4 saat gedirsə, deməli A-dan B-yə 480 km yol gedib. Deməli A-la B arasında məsafə 480 km-dir. Və deyir ki, taksinin sürətinin saatı 20 km az olsaydı, yəni 1 saatdə 80 gedirdi axı, 1 saatdə 80 gedirdi. Amma bu 20 km az getsəydi, yəni ki, 1 saatdə 80 yox, 80-dən çıxıram 20-ni. Deyir ki, 20 az olsaydı. 1 saatdə 60 km getsəydi bu, 1 saatdə 60 km getsəydi. Bu yolu neçə saata qət edərdi? Hansı yolu? Deyir, bu yolu. Bu yol deyəndə, bax, bu yol deyəndə nəyə nəzərə tutulur? Yəni ki, A-dan B-yə qədər olan yolu. Yəni ki, eyni yolu. A-dan B-yə qədər olan məsafə də 480 km-dir. Yaxşı, bu 480 km neçə saata qədər, necə tapa bilərəm? Hər saatda 60 gedmir. Onda mən taparam ki, bu 480-in içində neçədən 60 var. Çünki bilsəm neçədən 60 var, artıq mən deyərəm ki, həmin saata çatır. Çünki hər saatda birinə 60 gedir. 480-in də içində 60 neçədən olduğunu tapmaq üçün 480-i bölürük 60-a. Sıfırları heç saymırıq. 48-i 6-ya bölünür, necə cavab? 8. Deməli 8-dən 60 var, hər 60-a da 1 saata gedir. Deməli 8-dən 60-ı 8 saata gedər. Bu da oldu 13-cü testimizin cavabı. Bunu silim. Pozanı götürüm. Hanı pozan? Gözüm görür ki. Ha. Keçək 14-cü suala. Biraz kompüterimdə problem var. Düzəltəcəm səhər. Fon qara görsənir. Amma ki, əsas odur ki, məsələ həll olunan hissələr tam rahat görsənir. 14-də deyir ki, 5-də 2 kilogram neçə qramdır? Biz deyirik ki, bilməyənlər çox olub bunu deyir ki, məndən soruş 1 kilogram neçə qramdır, mən sənə deyim 1000 qram. Məndən soruş 2 kilogram neçə qramdır, mən sənə deyim 2000 qram. Bəli şeylər bilirəm. Amma bu nə deyir, 5-də 2 kilogram neçə qramdır, mən onu haradan tapım? Onu rahat tapa bilərsiniz. Çünki siz 1 kilogram 1000 qram olduğunu bilirsiniz, düzdür, 1 kilogram 1000 qramdır. Onda 5-də 2 kilogram neçə qramdır tapmaq üçün, deməli bu 5-də 2, 1 kilogramın 5-də 2 hissəsi deməkdir. Və 4-cü sinifdə biz keçmişik ki, ədədin hissəsini tapanda, qoy bura yazın. Ədədin hissəsini tapanda biz nə edirdik? Ədədi kəsrin, bu məxrəz olsun, məxrəz, bu da sürət olsun, sürət. Bunlar bir üstə yəni ki, ədədin hissəsi tapmasın, ədədi kəsrin məxrəcinə, yəni ki, aşağısına bölüb, alınan cavabı sürətə vururdu. İndi tətbiq edəcəm. Deməli, onda 1 kilogram 5-də 2 hissəsini axtaramsa, ayda bunu tezdən qayıtdı, bunu silim, çox dala verdim. Hə, 1 kilogram 5-də 2 hissəsini axtarırsa, 1 kilogram bilirəm nə qədərdir? Özür düzdür, bayaqlar, 1000 qramdır. Düzdür, siz deməli, mən üçün yerinizə dedim. 1 kilogram 1000 qram deməkdir. Deməli, 1 kilogramın, yəni ki, 1000 qramın 5-də 2 hissəsini axtarırıq biz. 1000-in də 5-də 2 hissəsini tapmaq üçün nə edirdik? Bayaq dedim qaydan, ədədin hissəsini tapanda, ədədi, yəni bu 1000 qramı, 1000-in 5-də 2 hissəsini axtarmaq mən, ədədi hissə göstərən kəsrin məxrəcinə, aşağısına bölüb sürətinə vururuq. Yəni ki, 1000-i bölürük 5-ə, alınan cavab nə olsa vuracağım sürətinə, yəni ki, yuxarısına, 2-yə, aşağıya bölüb yuxarıya vuram, lor dildə. Amma buna məxrəc deyirlər, buna sürət deyirlər.
1000 böl 5 eləyir 200. Bunun cavabını tapdım. 200 də vurmalıyam ki, yəni cavabı. 200 də 2 vuranda cavab olur 400. Yəni ki, 5-də 2 kilogram neçə qramdır? 400 qramdır. Keçdi ikinci sual. 4-də 3 metr neçə santimetrdir? 1 metr neçə santimetrdir? 4-də 3-ü qoyun qırağa. 1 metr neçə santimetrdir? Bilirsiniz? 100 santimetr. Deməli, biz 1 metrin 4-də 3 hissəsini tapmalıyıq. Yəni ki, 100 santimetrin 4-də 3 hissəsini tapmalıyıq. 100 santimetrin 4-də 3 hissəsini tapmaq üçün də 100-ü bölürük 4-ə, vururuq 3-ə. Yəni ki, yəni ədədin hissəsini tapmaq, ədədi bölürəm məxrəcə, vururam sürətə. Aşağıya bölüb yuxarıya vururam. 100 bölü 4 edir 25. Bunun cavabı 25-i də vururam 3-ə. Cavab edir 75 santimetr. Mən burada bəzi şeylər yazmam, əsas siz başa düşün. O yazılarda da özünüz diqqətli olun. Yəni santimetr, millimetr ölçüsü vahidlərini özünüz yazın. 3-cü sual. Gəl bunları silək. 3-cü sual deyir ki, 3-də 2 hissəsi 24 olan ədədin 9-da 4 hissəsini tapın. Bax. Ədədin hissəsini tapanda aşağıya bölüb yuxarıya vururduq. Məxrəcə bölüb riyazi terminlə deyirəm sürətə vururduq. Dedik də buna bölüb buna vururduq. Ədədin hissəsini tapanda. Amma hissəsinə görə ədəd tapanda. Burada bizə demirlər ki, 24-ün 3-də 2 hissəsini tap. Deyirlər ki, 3-də 2 hissəsi 24 olan ədəd. Yəni hissəsinə görə ədəd axtarırıq. Nəyinsə hissəsini axtarmırıq. Hissəsinə görə. Yəni ki, hissə məlumdur. Yəni ki, nəsə var, bilmirəm nədir o. Onun 3-də 2 hissəsi 24-dür. O nədir? Onu soruşub. Yəni hissəsi verib bizə. Hissəsinə görə ədəd tapanda. Tərsinə sürətə bölüb, yəni yuxarıdakinə bölüb aşağıdakinə vururuq. Bunu keçmişiz 4-cü sinifdə. Deməli, burada nə edəcəm? 3-də 2 24 olan ədədi tapmaq üçün 24-ü bölməliyəm yuxarıya, vurmalıyam aşağıya. Yəni ki, 24-ü bölürəm 2-yə, vururam 3-ə. 24-ü 2-yə bölünsər 12, 12-ni 3-ə vuranda 36. Bir dənə tam məntiq tutusu deyə bir dənə elə belə deyim. Bax, doğrudan da 36-nın 3-də 2 hissəsi 24 idi. Yəni 3-də 2 hissəsi 24 olan ədədi soruşur da bizdən. Neçənin 3-də 2 hissəsi 24 idi? 36-nın bax. Hissəni tapmağı bilirsək, məxrəcə bölü sürətə vururuq. 36-nı doğrudan 3-ə böləndə 12, 12-ni 2-ə böləndə 24. Deməli 36-dır. Amma sualımız burada qurtarmır. Bax, 3-də 2 hissəsi 24 olan ədədin, yəni ki 3-də 2 hissəsi 24 olan ədəd nəsədir? 36. Yəni ki 36-nın bunu demək istəyir. 9-da 4 hissəsini tap. 36-nın 9-da 4 hissəsini tapmaq üçün hissəni tapmağı bilirik su kimi. Nə edirdik? Məxrəcə bölüb sürətə vururduq. 36-nı 9-a bölüb 4-ə vururuq. 36 bölü 9 4 eləyir. 4-ü də bu 4-ə vururam. Cavab 16 edir. Bu da oldu bu sualın cavabı. 15-ci test. Xanaların yerinə elə ədədlər yazın ki, müqayisə doğru olsun. Bu asandır, bunu çox uzatmayacağım. Yəni ki, 7-ni elə ədədə vurun ki, bu tərəfdən balaca olsun. Yəni ki, bərabərsizliyi, müqayisəni doğrulasın. 7 nəsəyə vuranda 50-dən balaca ədəd olar. Onu özünüz elə bir. 1-ə də vuranda, 2-yə vuranda, 3-ə, 4-ə, 5-ə nə istəyirsiniz yazırsınız. Yəni çünki 7-ni 5-ə vuranda 45, 35 elir, 50-dən balacadır. Çünki bu tərəf balaca olmalıdır. 6 nəsəyə vuranda 5 olur. Ürəyiniz istəyən ədədi yaza bilərsiniz. Məsəl üçün lap elə belə deyim, 30 yazın lap. Mən sizə böyüyüm. 6 x 30 180. 180 500-dən kiçik. Yəni bu tərəf sol tərəf kiçik olsun. Sol tərəf kiçik olsun. Bunlar müqayisədir. Bunları rahat eləyə bilərsiniz. Keçək 16-cı testə. 1, 4, 10, 22 ədədləri hansı qayda ilə düzülmüşdür? Baxın, bu variantlar verir ki, hansı qayda ilə düzülüb. Baxaq, A-da nə deyir bizə? Özündən əvvəlki hər bir ədədi 2-yə vurmaqla. 1-i 2-yə vur. Bəli, deyir yəni ki, özündən əvvəlki hər bir ədədi 2-yə vuranda bu düzülüş alınır. Düz demir axı. 1-i 2-yə vuranda 2 edir. Bunlar 4 yazılır. Deyirəm, yox, sən səhvdir. B. Özündən əvvəlki hər bir ədədi 2-yə vurub üzərinə 2 əlavə etməklə. Baxaq doğrudan. Bax, öz 1-i, yəni ki, hər bir ədədi 2-yə vururlar, hər bir ədədi üstünə 2 gəlir. Yəni ki, 1-i vururam 2-yə, 2 eləyir. Üstünə də 2 gələndə 4. Bax burada göstərəm. Doğrudan 1 vur 2, üstə gəl 2. Yəni ki, 2-yə vursa üstünə 2 gəl. Xəttim pisdir, üzrlü sən. 2-nin üstünə 2 gələndə 4 eləyir. Doğrudan ha bu 4-ü verdi. Görək eyni qayda digər üçün də ödəyir. Deməli onda mən 4-ü 2-yə vurub üstünə 2 gəlməliyəm. Axı digər hər birini 2-yə vurub üstünə 2 gəlsiz. 4 vur 2, 8, üstünə 2 gələndə 10. Düzdür. Onu da eyni qayda ilə eləyim. Onu vururam 2-yə, üstünə 2 gəlim. 10 vur 2, 20, üstünə 2 gələndə 22. Doğrudan da düz deyir. Deməli, B variantı düzgündür. C isə səhvdir. Çünki deyir ki, özündən əvvəlki hər bir ədədi 4-ə vurmaqla. Belə baxa bilərsiniz ki, doğrudan 1-i 4-ə vuranda ha 4 eləyir. Amma hamısını da ödəməlidir. 4-ü 4-ə vuranda nəsə eləyir? 16. Amma 10 yazılır. Deməli, bu da ödəmir. B variantı ödəyir. 8.2-yi keçdik 9-cu səhifəyə. Hasilləri araşdırın, hər sütuna uyğun bir misal da siz əlavə edin. Vurma əməlidir də, burada çətin bir şey yoxdur yəni ki. Vurma haqqını danışmışıq, bunları vura bilərsiniz. Heç olmasa bunları bıraxaq da. Əvvəlcə qalxsız, bunu amma eləyək. Əvvəlcə qalxsız, sonra isə qalxılı bölməyə aid misalları həll edin.
Deyəcəksiniz ki, biz necə təyin edirik ki, qalıqsız bölünür, qalıqlı bölünür. Mən böləndən sonra bilirəm də, çoxunuz bunu deyəcəksiniz. Deyəcəksiniz ki, mən bölünüm, sonra biləcəyəm də, hansı qalıqla bölünür, hansı qalıqsız bölünür. Belə baxanda mən aradan bilim, deyir ki, amma bunlar bizə deyir ki, əvvəlcə təyin elə qalıqsız, sonra isə qalıqlı bölməyə aid misalları həll edin. Hə, yox, əvvəlcə qalıqsızı, sonra qalıqlı. Deyirəm, mən nə bilim hansı qalıqsızdır. Mən indi sizə deyəcəm. Yazıblar 240/2. 2-yə bölünmə əlaməti var. Cüt ədədlər 2-yə tam bölünür. Hansı ədəd cüt deyilsə, o 2-yə tam bölünmür. Cüt ədədin nə olduğunu bilirsiniz də, hər hansı bir ədədin cüt olduğunu müəyyən eləmək üçün bu ədəd nə boyda olur olsun, buradakı ədədən heç bir əhəmiyyət yoxdur. Ən sonuncu rəqəmə baxırsa, əgər bu rəqəm 0, 2, 4, 6, 8-dirsə, yəni bu rəqəmlərdən birisidirsə, deməli bu ədəd cüt ədəddir. Onlardan birisi deyilsə, yəni 1, 3, 5, 7, 9-sə, deməli cüt ədəd deyil, tək ədəddir. 2-yə də yalnız cüt ədədlər bölünür. 240 da cüt ədəddir. Sonu çünki nəyə qıtar? 0-la qıtar. Demək 240 2-yə tam bölünür. Bunu bax birinci qalıqsızları bölürəm də qalıqsızları. Mən bunu sıra sıra təyin edib bölə bilərəm. 240-ı birinci götürüb böləcəyik 2-yə. Cavab edəcək 120. Daha uzatmıram. Qalıqlı bölməni bilirsiniz. Sonra 243-ə siz 3-ə bölünməni hardan? Yaxşı, 2-ni bundan sonra qabağa çıxanda biləcəksiniz ki, 2-yə cüt ədədlər bölünür. 3-ü hardan bilək? 3-ün bölünməsini dəqiq tam bölünüb bölünməsini müəyyən etmək üçün ədədin, ədəd nə boyda olursun, onun rəqəmlərini toplayın. Yəni ki, bax, 2, 4, 0, bunun rəqəmləri burada. 2, 4, 0, topla bunu. 2 üstə gəl 4, 6 üstə gəl 0, tezindən 6. Əgər bunun rəqəmlərinin cəmi 6-ya bölünürsə, rəqəmlərin cəmi, yəni topladın 6 nə idi? 3-ə bölünürsə, rəqəmlər cavab cəmi 6 elədi. 3-ə bölünsə, deməli, həmin ədəd də 3-ə tam bölünür. Yox, bölünmürsə, həmin ədəd 3-ə tam bölünmür. Doğrudan da 240-ı 3-ə 240-ın rəqəmlərinin cəmi 6 idi. 6 3-ə tam bölünür. Deməli 240 da 3-ə tam bölünəcək. 240-ı böləcəm 3-ə bərabərdir 80. Uzatmıram. Belə böldüm də 24/3 nə edir? 8. Bir dənə 0 yanına yazıram oldu 80. Artıq daha asan yollarına gedirik. 240/4. Siz belə baxın 24 4-ə bölünmür, bölünür. 6 eləyir. Deməli 240 4-ə bölünür. Deməli bu da qalıqsız bölünür. 240/4 24 4-ə böləndə 6, 0 da yanına yazıram 60. 240/5 5-ə 100% bölünür. Çünki 5-ə hansı ədədlər bölünür? Sonu 5 nə və 0-dan bitən rəqəmlə. Çünki bax 5-ə bölünən ədədləri sayın 5, 10, 15, 20, 25, 30, 35. Ancaq ya 5-lə qıtaraq ya da 0-la. Deməli bunun sonu 0-la qıtarsa, deməli 5-ə bölünür. 240-ı da 5-ə böləndə cavab edir 48. Yəni qalıqlı bölmənin özünüz bölə bilərsiniz. 240-ı 6-ya böl. 24 6-ya bölünür də 4 eləyir. Düzdür? Deməli 240-ı 6-ya bölünür. Çünki bir dənə 0 var da yanında. 240-ı da 6-ya bölürəm, cavab olur 40. 210/2. 210 da 2-yə bölünəcək çünki cüt ədəddir. 210/3. Qoy yazın bura cavabla. 210/2 artıq sürətlə cavabla yazın. Vaxt gəlmiş 105. 210/3 70. 210/4. 214-ə qalıqlı bölünəcək. Bir kənarda bölüm. 210-u bölürəm 4-ə. 4-ə bölmək üçün qalıq. Bu gələcək sinflərdə rahat keçəcəksiniz. Amma mən sizə deyim 4-ə bölünmə əlamətində. Bölcəm burada qalıq alınmalı, qalıq alınacaq 100% əminlik. 4-ə bölünmə əlaməti o idi ki, ədəd buna nə boyda olur olsun. Məsəl üçün bax 7, 8, 2, 4. Böyük ədəddə bu 4-ə tam bölünür ya bölünmür təyin eləmək üçün ədədin son 2 rəqəminə baxırsınız. Son 2, son 2. Yəni ki, əvvəldə nələr var? Lap burada başqa rəqəmlər də var, böyük bir ədəddir. Bunların heç bir əhəmiyyəti yoxdur. Son 2-ci 2 rəqəmin əmələ gətirdiyi ədəd. Bu 4-ə bölünsə, deməli ədəd 4-ə bölünür. 24 4-ə bölünür. Bəli, deməli bu ədəd 4-ə bölünür. Bölünməsə idi, deməli 4-ə bölünmür bu ədəd. Yəni tam bölünmür. Burada da hansı nə edirik biz? 210/4. Bax bunu həll edirik də. Bunun son 2 rəqəmi 10-dur. 14-ü tam bölünür, bölünmür. Bunu 100% biz tam bölünmür, qalıq qalır. Deməli bu ədəd də 4-ə bölünür. Nə boyda olursun bu ədəd? Qalıq qalacaq. 210-un içində 4, bax 2-nin içində 4 yoxdur. 20-nin içində 4, 5 dənə. 5 vur 4 20 eləyir. 1 çıx 0 1. Bu 0 da yanına sarıq 10. Onun içində 4. 4 yazmışam da buranı bu bərabər yazmışdım bayaq. 10 içində 4 2 dənə 2 vur 4 8. 10 çıx 8 2. Qalıq qaldı. 2 4-ü artıq bölünmür. Deməli cavab 52 edir. Qalıq 2 olur. 210/6 20 artıq özünüz bölə bilərsiniz. Bölmə əməlidir. Bunlar çoxlu su kimi bilirsiniz. Keçdik 19-cu testə. Bunları silim. Deməli, 19-cu test. Sənubər xanım 450 ml alma və 750 ml kök şirəsini qarışdırdı. O, bütün şirə ilə 4 eyni fincanı doldurdu. Bu fincanın tutumunu tapın. Deməli, bu ikisini qatışdırıb 450 ml, bax bu ikisini.
Almayla 750 ml kök şirəsini qatışdırıb. Onda ümumilikdə nə qədər şirə alınıb? Nəyirəm? 450-nin üstünə 750-ni gələrəm. 0 üstə gəl 0, 0, 5 üstə gəl 5, 10, 0 yazıram 1 yadda, 4 üstə gəl 7, 11, 1 də yadda var idi, 12. Cavab oldu 1200. Deməli, 1200 ml. Deməli, 1200 ml kök şirəsi alıb bu. Alma ilə kök şirəsini qarışdırıb, kök şirəsi ümumiyyətlə şirə alıb. Bir dənə şirə alıb, 1200 ml. O bütün şirə ilə 4 eyni fincan doldu. Yəni bu 1200 ml-i 4 dənə eyni fincana doldurub, eyni yerə bölüb. Yəni 4 yerə bölüb də bu o deməkdir. Deməli 1200-ü 4 yerə bölüb də. Yəni 1200-ü bölməliyəm 4-ə. Yəni ki, hər stəkana qədər düşür tapmaq üçün 1200-ü 4-ə böləndə 12 bölü 4 neçə edir? 3. 2 dənə sıra yanına yazıram 300 ml. Yəni mən nəyi tapdım? Tapdım ki, 4 yerə bölmüsənsə bunu hər stəkana 300 ml tökməlisən ki, 4 dənə 300 ml 1200 ml olsun. Və bizdən də bir fincanın, üzr istəyirəm, bir fincanın tutumunu soruşurdu. Bir fincan tutumunu artıq tapdıq ki, 300 ml-dir. Hansı üst bucağın bütün bucaqları iti bucaqdır? Bizdən bunu soruşun. Ya da salaq 4-cü sinifdə keçmişdik. Bu nə idi? Düppə düz gələndə, düz gəlir, mən laf elə düz çəkə bilmədim də rahat deyil. Buna deyirdik düz bucaq, düz bucaq, düz. Bunlar bir-birinə, bu qollar bir-birinə daha yaxın olanda, yəni ki, belə olanda məsələn, yəni ki, düz bucaqdan balaca olan daha yaxın olan, düz bucaqdan daha yaxın olan bir-birinə deyirsə daha yaxındır. Buna deyirdik iti bucaq. Kör bucaq nədir? Bunlar bu qollar düz bucağa baxanda daha bir-birindən aralıdırsa, məsələn, belədir. Yəni düz bucağa daha yaxındır da, düz bucaq daha yaxındır. Ən yaxını iti bucaqdır, sonra düz bucaq olur. Sonra nədir? Düz bucaqdan da enlidirsə, buna kör bucaq deyirdik. Açıq bucaq idi, açıq bucaqda ki, düz xətt formasında belə olurdu. Yəni ki, bir-birindən çox belə aralanırdılar qollar. Bu da açıq bucaq. İndi bizdən iti bucağı soruş. İti bucağın nə olduğunu bildik də, bax iti bucaq bu idi da, bir-birinə daha yaxın olsun. Bu nədir? Baba, bu kör bucaqdır. Haradan bildik? Bunu dediyim bayaqları bu kör bucaqdır, izah verəndə. Haradan bildik? Çünki düz bucaq normalda belə olaraq düppə-düz qalxır, düppə-düz belə. Bax bununla bu düz qalxanda düz bucaq olurdu. Bu bir-birindən daha aralıdı, daha böyükdür. Görürsüz, bu düz bucaqdan da daha çox aralıdı. Bu kör bucaqdır. Bu isə mənim hər üstündən bütün bucaqlar iti bucaq olsun. Deməli bu getdi işin dayıca. Çünki bunun bucaqlarının birisi artıq kör bucaqdır. Bu da ki açıq-açıq görürəm ki nədir? Düz bucaqdır. Yəni ki bu da getdi işin dayıca. Çünki mənə deyib ki hamısı iti olsun. Artıq görürəm ki burada birisi düz bucaqdır. Burada bəli hamısı itidir. Görürsüz, bir-birinə daha yaxındır. Bu iki dənə qol birləşib. Bax bu bucaq. D, Y, F bucağı. Bax bu bucaq. Həmçinin bu bucağa baxıram, bax bu bucağa, bax bu bucaq, Y, D, F bucağı göstərəm, bax yenə də göstərəm, gəlirəm 2-3 dəfə üstündən. Burada nədir? İti bucaqdır, görürsünüz, düz bucağa nisbətən daha yaxındırlar bir-birinə. Bir də ki, bu bucaq, 3 dənə bucaq orada, bax bu, bax D, F, Y bucağı, bax, göstərəm. Bu da nədir? İti bucaq, çünki bir-birinə daha yaxındırlar. 3 dənə bucağın 3-ü də iti bucaqdır, bəli, deməli cavabımız budur. D, Y, F üst bucağının bütün bucaqları iti bucaqdır. Keçdik 9.2-yə. 9-cu səhifənin son tapşırıqlarıdır. Bunu da tamamlayaq. Bugünlük 5-dir məncə. 1 saati keçər artıq. 21-ci sual. Bir məntəqədən eyni zamanda əks istiqamətlərə yola düşən 2 avtomobil arasındakı məsafə 5 saatdan sonra 860 km oldu. Avtomobillərdən birinin sürəti 75 km/saat olarsa, digər avtomobilin sürətini tapın. Bütün oxudum. Birinci oxuyuruq, biraz beynimiz qarışıq, çətin şey oxuyuruq, amma çətin bir şey deyil. Sonra hissəsiz analiz edirik. Bir məntəqədən eyni zamanda, bu demək istəyir ki, bir dənə məntəqə var, eyni zamanda, ikisi də eyni zamanda çıxır. Çıxaq, çıxdıq, ikisimiz də belə çıxdıq, eyni zamanda. Eyni zamanda əks istiqamətlərə, onu biraz bunu burada götürürüm, bax burada, bu məntəqəmizdir, məntəqəmiz budur. Eyni zamanda əks istiqamətlərə, yəni ki, birisi bu üzə gəlirsə, birisi də o biri istiqamətdə gəlir. Əks. Bir-birinə əks istiqamətdə. Mən bu üzə gələm, sən bu üzə gələm. Davay, 1, 2, 3 çıxdıq, mən bu üzə, sən o üzə. Eyni yerə gedmirik. Eyni zamanda əks istiqamətdə yola düşən 2 avtomobil arasında məsafə 5 saatdan sonra 860 km oldu. Deməli, bunlar 5 saatdə bir-birindən 860 km uzaqlaşıblar. Deməli, onda bunlar nə qədər yol gedə bilər? Daha doğrusu 5 saata, bunlar hər saat neçə kilometr yol gedirlər? 860-ı bölərəm 5-ə. Çünki 5 saat 860 bir-birinizdən aralanmışsınızsa, demək siz 1 saat nə qədər aralanırsınız? Onu tapmalıyam da. 860-ı bölərəm 5-ə. Lap çubuqlu bölmə ilə bölüm. Fikrimsə aydın oldu. Bax, 5 saata biz bir-birimizdən 860 km aralanmışıq. Mən deyirəm ki, onda siz 1 saat da bir-birinizdən nə qədər aralanırsınız? Onu tapmalısınız. 860-ı bölərəm 5-ə də. 8-in içində 5 bir dənə. 5 qalıq qaldı. 3. 36-da sayıram. 36-cı da 5 7-nə 7 vur 5 35. Burada cavab qaldı 1. 1-ci də 5 yoxdur. 0 salam aşağı. 10-cu da 5 2 dənə. 2 vur 5 də 10 falan peşmə daha uzadım. 172. Deməli
Deməli, 1 saata bunlar bir-birindən 170 km uzaqlaşırlar. 1 saata. Və deyək ki, avtomobillərin birinin sürəti 75 km saat olarsa, bax, 1 saata 172 uzaqlaşmırlar. Biri bu qədər gedir, biri bu qədər gedir. Bilmirəm, amma ki, ümumilikdə bax, buradan, bura kimi 170 km. Çünki mən tapmışam 1 saata 172 alınanlar. 1 saata bu bura gedir, bu bura gedir. Amma hərəsi nə qədər gedir, bilmirəm. Amma mənə birini verib ki, avtomobil birinin sürəti 75 km saatdır. Yəni ki, bunlardan biri məsələn 1 saata əslində 75 uzaqlaşır. 75. Bəs bu nə qədər uzaqlaşır? Bax, bu. Bunu bilmirəm də. Bu 1 saata nə qədər uzaqlaşır? Bunun 1 saatdakı sürətini bilmirəm. Amma tapa bilərəm. Çünki 1 saata bunlar bir-birindən nə qədər uzaqlaşırlar? 172 km uzaqlaşıblar. 172. Düzdür? Yəni ki, buradan bura kimi məsafə əslində 172-dir. Buradan bura kimi də 75-dirsə, 172, ümumilikdə 172-dir. 172-dən 75-i çıxsam, bunun getdiyi yolu taparam. 172-dən də 75-i çıxanda cavab 97 edir. Baxın, 167, 177. Bəli, deməli, bu 1 saata 97 uzaqlaşır, bu da 1 saata 75 uzaqlaşır. Bax, bu məntəqədən biri 1 saata 97 o yüzden gedib, birisi 1 saata 75 buraya gedib ki, 97 ilə 75 toplanır, deməli, 1 saata bir-birindən 172 uzaqlaşırlar. 5 saata 572-yə vuranda 860 km uzaqlaşırlar. Bizim sualımızın cavabını artıq almışıq, cavab 97. Prost, mən uzun uzadı danışdım ki, bizə tam aydın olsun ki, biz əslində bayaqdan nəyi axtardıq və nəyi tapdıq. 22-23, yəni 2 dənə tapışırıq qalıb. Cədvəldə Aytən və Camalın həll etdikləri məsələlərin sayı verilmişdir. Onlar həll etdikləri məsələlərin sayını hər gün bu qayda ilə artırırlarsa, Camal 30 məsələ həll etdiyi gün Aytən neçə məsələ həll etmişdir. Cədvəldə Aytən və Camalın həll etdiyi məsələlərin sayı verilib. Yəni ki, bana veriblər, birinci gün Aytən 4 dənə eləyib, Camal 6 dənə. İkinci gün Aytən 8 dənə tapışıq eləyib, Camal 12 dənə. Üçüncü gün Aytən 12 dənə tapışıq eləyib, Camal 18 dənə. Bizə nəsələn soruşublar? Soruşublar ki, onlar həddiki məsələnin sayını hər gün bu qayda ilə artırırlar. Hər gün artırırlar. Camal 30 məsələ həll etdiyi gün Aytən nə qədər həll edir? Birinci baxın, bunlar necə artırırlar ki? Fikir verirəm, bax, Aytən 4 eləyib, 4 dənə tapışıq. O biri gün, ikinci gün 4 dənə artırıb, 8. Üçüncü gün bunu 8 də 4 artırıb 12. Deməli ondan sonra 4 artıra gedəcək. Aydındır? Camal da birinci gün 6 eləyib, ikinci gün 6 artırıb, 6 12. Deməli daha artıq eləyib, 12 altdan da artırıb tapşırılan sayını. Üçüncü gün 12-dən 6 gələndə 18, daha da altdan tapşırıq daha çox eləyib. Deməli bu da 6 artıra gedəcək. Hələ bunu altına yazacağam. Bu birinci gün, ikinci gün, üçüncü gün. Deməli bizə Camal dedi ki, Camal 30 məsələ həll eləyəndə. Görək, Camal 30 nə vaxt həll edəcək? 6, 12, 18. Deməli, 4-cü gün bu nə qədər həll edəcək? 4-cü gün 18-dən 6 gələcəm, 24. Düzdür? Hər gün 6 artıraq, bu 24 həll edəcək. Aytən onda həmin 4-cü gün nə qədər həll edəcək? 12-dən neçə gələcəm? 4. Çünki Aytən 4-4 artırır. 4, 8, 12, 12-dən 4 gələndə 16. Deməli, bu 24 həll edəndə Camal, Aytən 16 məsələ həll edəcək. İndi Camal o biri gün nə qədər məsələ edəcək? 24-dən neçə gəlməliyəm? 6. Çünki 6 artırır da hər gün. 24-dən 6 gələndə 30 dənə məsələ eləyir. Bəs Aytən nə qədər həll edəcək? 16-dən neçə gələcəm? 6 yox, 4. Çünki Aytən 4-4 artırır. 4, 8, 12, 16, 16-dən 4 gələndə 20. Deməli nə tapdım artıq? Tapdım ki, Camal 30 məsələ həll edəndə Aytən 20 məsələ həll edəcək. Bizim də onu soruşduq ki, Aytən neçə məsələ həll edər? Yəni ki, Aytən 20 məsələ həll edər. Keçdik 23-cü tapşırığa. 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 845-dir. Bu ədədlərdən ən böyüyü neçə ola bilər? 3 müxtəlif 3 rəqəmli ədədin cəmi 845-dir. Deməli 3 dənə ədəd var. Necə göstərim sizə? Lap belə göstərim. Birinci ədəd, üstə gəl ikinci ədəd, üstə gəl üçüncü ədəd. Bilmirəm bunlar nədirlər. Və bunları toplayanda cavab 845 edir. Bu mühakimə yolu məsələ həll idi. Və bizdən sonra ki, bu ədədlərin ən böyüyü, əslində bu sual düzgün deyil, ən böyüyü neçə ola bilər, ən böyüyü çox şey ola bilər. Ən böyüyü ən çoxu neçə ola bilər soruşmalıdır bizdən. Ən çoxu, çünki ən böyüyü çox ədəd qoya bilər görə. Ən böyüyü, ən çoxu neçə ola bilər? Və bizdən ən böyüyü, ən çoxu neçə ola bilər soruşanda həmişə mühakimə məsələsinin 4-cü sinifdə biz keçmişdik ki, iki ədədi, məsələn, mən sadəcə ən böyüyü budur da, ən böyüyü budur da beynimdə, bilmirəm bunlar neçədirlər, ən böyüyü budur amma. Və bu ən böyük olsun deyə mən bunlara ən kiçik ədədləri verməliyəm. Çünki belə fikirləşəndə mən 3 nəfərə pul vermək istəyirəm, 3 nəfər işləyib mənəm və Azərbaycanda belə şeylər var da, əslində düzgün şey deyil, ümumiyyət edirəm. Mən istəyirəm ki, bu 3 nəfərdən birisi mənim tanışımdır, ona pul çox verim. Bu pul, əlimdə də pul var, bunu bölmək istəyirəm onlara. Mən necə eləyərəm? Bacardığım qədər digər 2 nəfərə az pul verərəm.
Düzdür? Az pul verəm, amma ki, müəyyən şərtlər var da. Məsəl üçün, heç olmasa insafla da, belə deyək də, bu adam işdir, heç olmasa da bir maaş, bir maaş birisinə verib, sonra o birisinə falan qədər pul verməyəm də. Yəni, məsələn, hansısa bir şərtlər əsasən deyirəm ki, məsələn, heç olmasa 20 verim bunlara, məsələn, 100 maaş pulum var, 20 birinə verim, 3 nəfərlə, 20 birinə 40, digərinə də 60 verim, mənə lazım olan adama. Deməli, yəni ki, biz nə etməliyik? Bu iki dənə ədədi bacardığımız qədər ən kiçik ədədlər götürməliyik ki, bura ən böyüyü qalsın. Amma ki, şərtlər daxil. Şərtlər nədir? Şərtlər də budur ki, 3 dənə müxtəlif 2 rəqəmli ədəddir. Deməli, mən bura 3 rəqəmli ədəd yazmalıyam. 3 rəqəmli ədəd, ən kiçik 3 rəqəmli neçədir? Onu yazın bura. Ən kiçik 3 rəqəmli ədəd 100-dür. Yazıram bura 100. 100-dən bazı 3 rəqəmli ədəd var? Yoxdur. 100-dən bazı 99 gələk, o 2 rəqəmlidir. Onda burada da 100 deyərəm də, sıra az alıb gəlir ki, buna da 100 deyim də mən. Çünki ən kiçik 100 isə ikisinə də 100-100 verim. Amma görürəm, yox idi ki, 3 müxtəlif 3 rəqəmli ədədlər bunlar. Yəni ki, buna 100 demişəm, buna 100 deyə bilmərəm. Bu müxtəlif olmalı. Onda bunu da 100-dən başqa ən balaca nəsə də 101-dir. Buna da 101 deyərəm. Əla. Onda 100 buna versəm, 101 buna versəm, yəni ki, 201 manat bunlara pul versəm ikisinə bir yerdə, bu üçüncə nə qədər pul verməliyəm? Mənim 845 manat pulum var idi. 845-dən çıxaram 201-i. Çünki 201 manatı bunlara verdim, qalanı da buna verəcəm. Yəni 5 çıx 1, 4, 4 çıx 0, 4, 8 çıx 2, 6. Deməli, bu ədədlərdən ən böyük, ən çox neçə ola bilər? 644 ola bilər. Yəni ki, ən böyük, ən çox 644-dən böyük ola bilməz. Bunun haqqında da ətraflı izahı yəqin ki, 4-cü sinifdə keçmisiniz. Və salam. Bugünlük bu qədər besti. Səhifə 9-da qutardıq. Gələn dəfə səhifə 10-u tamamlayarıq. İkən bu dəfə tamamlayayım. Bir dənə baxım, səhifə 10-u tapışırıq çoxdur. İstəyərdim tamamlayayım. Sıxaq özümüzü tamamlayaq. Biraz sürətli gedək. Qoy tamamlayaq. Gəlin dəfə tezə mövzuya başlayaq. Hansı şəkildə fiqurun əks etməsi düzgün göstərilmişdir? Əks etmək idi, güzgə baxmaq da. Səhvlərdən başlayayım da. Bu adamdır da, nədirsə fiqurdur. Bunu güzbə, bu da güzgüdür. Bu güzgə baxanda, bu özünü belə yanaqsa da görə bilər. Yox, deməli bu əks etmə deyil. Bu güzgə baxanda, elə bir ki, belə bir adamda fikir verin, belə göstərim. Şəkil çəkməyim də pisdir. Təxmini şəkil çəkin, belə bir adamdır. Düzdür, bu adamdır belə güya. Qəribə bir adamda olsa. Bu güzgüyə baxır. Bu güzgüyə baxanda nə olmalıdır? Güzgüdəki də buna baxmalıdır da. O adam güzgüyə baxanda güzgüdəki də üzü o tərəfə baxmayacaq. Nəsə belə bir adamdır. Yəni üzü o yüzə baxmayacaq ki, düz deyil. Yəni bu da üzü bu yüzə baxmalıdır. Yəni görürsüz, bu yüzə baxır, bu da o yüzə baxır. Eyni istiqamətə. Ola bilməz. Bu fırladır, üzü bu yüzə baxmalıdır. Deməli bu da əks etmə deyil. Əks etmə güzgüdür. Amma bu, bəli, görürsünüz, bunun bu hissəsi, bax, enli hissəsi güzgə tərəfdir, bunun da enli hissəsi güzgə tərəfdir. Əgər bu onun üzüdürsə, enli tərəfi bunun üzüdürsə, belə baxırsa, bu da həmçinin o formada ondan üzbəüz baxır. Yaxşı, deməli, bu hansı yerə fiqurun əksini düzgün göstərmişdir? A-nın. 25. Əla Hasan şeylər tez-tez gedərək. Təhlükləri həll edin, Mulla Hasanlardır. D-ni tapmaq üçün, yəni ki, vurma əməlinə bilirsiniz də, vuruq, vuruq, hasil. Vuruq tapmaq üçün nə dedik? Hasili digər vuruqa bölgə. Yəni, D-nəyə bərabər də 18 bölcək 3-ə 6-ya. Burada da vurma əməlidir. B-ni tapmaq üçün nə edəcəm? Hasili digər vuruqa böləcəm. 28 böləcəm 4-ə, B-nin də cavabı olacaq 7. Da, qısa-qısa deyirəm. Bölmə əməlində bölünəni tapmaq üçün nə edirdik biz? Bölünən də bu bölünən, bölən, qismət. Bölünən məlumdur. Bölünəni tapmaq üçün nə edirdik? Qisməti bölənə vururduq. Yəni ki, x bərabər olacaq 18 vur 2. 18 vur 2 neçə edir? 36. X bərabər olur 36-ya. Burada nədir? Bölünəni tapanda vururduq. Amma böləni tapanda nə edirdik? Bölmə əməlində bölünən, bölən, qismət. Bölünən, bölən, qismət. Unutmayın, birinci bölünəndir, ikinci bölünəndir, cavab qismətdir. Bölünəni tapmaq üçün nə edirdik? Bölünəni bölürdük qismətə. Yəni, z tapmaq üçün 36-nı bölürük 9-a. Cavab edir 4. Deməli, z-imiz 4-dür. 20 çıx, n bərabər. Azalan, çıxılan fərq. Çıxma əməlində çıxılanı tapmaq üçün nə edirdik? Bunu Hasan şeydən ona götürsünüz gələm. Çıxılanı tapmaq üçün nə edirdik? Azalandan fərqi çıxırdı. Yəni, 20-dən çıxırdıq 7-ni. 13, deməli, m-in yerində 13 olmalıdır. Azalanı tapmaq üçün nə edirdik? Yəni, n-i tapmaq üçün nə edirdik? Bunları topluyurduq. 12-ni 6 topluyuruq, 18. Burada l-i tapmaq üçün 11-dən 5 çıxırıq, 6. Burada t-ni tapmaq üçün 20-dən 12-ni çıxırıq, 8. Bu Hasan şeyi tez-tez getdim. 26-cı. 1-dən 50-yə qədər ədədlər arasında 5-ə qalıqsız bölünən ədədləri seçin və 5-ə bölün. 1-dən 50-yə qədər ədədlər arasında 5-ə qalıqsız bölünən ədəd neçədir? Birinci 5-dir, 5 özü də 5-ə qalıqsız bölünür. Yəni tam 5 böl 5, 1. Onda sonra nə olacaq? 5-5 artıra-artıra gəlsin. Bundan başqa hansı ədəd var? 5-5 gələm 10. 15-ə tam bölünür. Üstünə 1 dənə 5 gələm 15. 15-5-ə tam bölünür. 1 dənə üstünə 5 gələm 20. 25. 30. 35, 40, 45. Üstünə bir dənə də 50 gəlsəm, 50-yə qədər deyə bilərsə, 50-ni də lap özünə götürək. 50 böl 5.
Demək qalsı bölünə ədədləri seçin və 5-ə bölün, artıq 5-ə bölmək asandı. Onla 5-ə özünüz bölə bilərsiniz. Yazdığım ədədləri yazırıq, sonra da 5-ə bölürük bir-bir onları. 10-u 5-ə, 20-ni 15-i 5-ə, 20-ni 5-ə bu formada. Nə yazmışdırsa, onların hamısını 5-ə bölürük. Çox sürətli danışam, üzrlü sayın. İstəyirəm ki, çox tapşırıq yerləşdirin. Aşağıdakı ədədlər arasından 5-ə böldükdə qalıqda 1 alın ədədləri seçin və 5-ə bölün. Aşağıdakı ədədlər arasında 5-ə bölük qalıqda 1 alın. 5-ə bölün ədədlərin sonun içindən qurtarmalıdır. Ya 5-lə ya 0-la. Bayaqlarda yazdım. Nə yazdım? 5 10 qoyazım tezin. 15, 20, 25. Bunlar 5-ə bölünən ədədlərdir. 30 fikirlən hamısı sonu 5 ilə qıtarır, 0 ilə qıtarır. 5 ilə 0 ilə, 5 ilə 0 ilə. Yəni ya 5 ilə ya 0 ilə bitməlidir. 5-ə tam bölünən ədədlər. Amma qalıq 1 qalsın istəyirəmsə, bunlar bir-bir artsın. Yəni ki 5 1 6, 0 da 1 artırın 1. Yəni ki hansı ədədin sonu 6 ilə və ya 1 ilə qıtarsa, o ədəd 5-ə bölünəndə qalıqda 1 qalacaq. Yaxşı? Əgər desə də qalıqda 2 qalsın, 5-in üstündə 2 gəlin 7, bunun 0-in üstündə 2 gəlin 2. Hansı ədədin sonu 7 ilə və 2 ilə qıtarırsa, onun qalığında həmişə 2 qalacaq. Həmin ədədi 5-ə böləndə. Deməli, yəni mən də bunların arasından baxacağam, hansının sonu 6 ilə, hansı sonu 1 ilə qıtarır. Deməli, bu 426, 6 ilə bitirir sonu. 426-ı 5-ə böləndə qalıqda 1 alınır. Qalıqda 1 alınır. Bu 100%. 601-in də. Çünki demişdim, ya sonu 6 ilə qıtarsın, ya sonu 1 ilə qıtarsın. Çünki sonu 1 ilə qıtar. 423 yox. Bunun sonu 3 ilə qıtaracaq. Daha doğrusu qalığı 3 olacaq. Bu da yox. Demişəm də, yalnız sonu 6 və 1 ilə qıtaranlar. Bu 206, 366, bunun qalığında 1 qalacaq. 528 yox. Sonu 1 ilə qıtarır. Bu da 205 tam bölünür. Yox. 207 yox. Sonu 6 ilə 1 ilə qıtaranları seçdim. Bu hamısı 6 ilə 1 ilə qıtaranlardır. Və salam. Bu qədər sadə. Keçdik 27-yə. 50-dən kiçik 4-ə və 3-ə qalıqsız bölünən 5-ə bölüksə qalıqda 3 alın ədəd tapın. 4-ə və 50-dən çox sürət yığdım. Biraz tam sakitləşim. 50-dən kiçik 4-ə və 3-ə qalıqsız bölünən 4-ə və 3-ə qalıqsız bölünən o deməkdir ki, həm 4-ə bölünsün, həm 3-ə bölünsün. Həm 4-ə, həm 3-ə bölünən ədəd neçədir? 4-ü 3-ə vuraram sırası ki, həm 4-ə, həm 3-ə bölünsün də. 4-ü 3 neçədir? 12. Həm 4-ə, həm 3-ə bölünən ədəd 12-dir. 12-ni 4-ə bölsəm 3 olur, 3-ə bölsəm 4 olur. Hər ikisinə bölünür. Çünki bizə deyib ki, həm 4-ə, həm 3-ə bölünsün. Amma ki 5-ə böldükdə isə qalıqda 3 alınsın. Mən də baxıram ki 12-ni 5-ə böləndə, 12-ni 5-ə böləndə qalıqda 3 alınmır. 12 bölü 5 2 eləyir. Qalıq nə olur? 2. Yox. Onda bu ədəd deyil. 12 bir dənə də 12. 12 12 artıraraq keçsəm ki o ədədi tapmaq olsun. 12 deyil. 12-ni 12 artıracağam 24. 24 3-ə bölünür? Bəli. Bizə deyib baxam 3 həm 4-ü tam bölünsün. 24 3-ə bölünür? Bəli. 8-ə 4-ə bölünür? Bəli. 6. Ha şərtimi ödəyir. Bax 3-ə 4-ə bölün. Amma 5-ə də deyib öləndə qalıqda 3 alınsın. 24-ü 5-ə böləndə cavab 4 eləyir. Qalıqda 4 qalır. Deməli, bu da bizim şərtimizi ödəmədi. İkisini ödəyirdi, amma üçüncüsünü ödəmədi. Bizə lazım ki, hamısı bütün şərtimizin üçünü də ödəsin. Onda bir dənə də 12 artırıram ədədimi. 12, 24, 36. 36 3-ə bölünür, bəli 12 eləyir. 4-ə bölünür, bəli 9 eləyir. Bəs bu şərti ödəyir, 36-nı 5-ə böləndə cavab 7 eləyir. Qalıqda nə qalır? 7 5, 35 qalıqda 1 qalır. Amma mənə deyib, qalıqda 3 qalsın. Bu da ödəməli. 36-nı 12 də artıram, görəm, 48. Biz o tapdım. 48-i 4-ə böləndə cavab 12 eləyir. 48-i 3-ə böləndə cavab düz tapmışdım. 3-ə böləndə cavab 16 eləyir. Bu şərtləri ödədik və 5-ə böləndə qalıq 3 qalır. Çünki 48-i 5-ə böləndə 48-i də 5, 9, yəni 9, 5, 45 olur. Qalıqda 3 qalır. Bütün şərtləri ödədi. Cavabımız deməli 48-dir. 50-dən kiçik 4-ə və 3-ə qalıqsız bölünən 5-ə böldükdə isə qalıqda 3 alınan ədəd 48 doğrudan 50-dən kiçikdir. 3-ə bölünür, 4-ə bölünür, 5-ə də böləndə qalıqda 3 qalır. Keçdik 10.2-yə. Cəfərə düzəldəcəyi hər avtomobil modeli üçün 4 təkər lazımdır. Cəfərin 52 təkəri varsa, neçə avtomobil modeli düzəldə bilər? Modellərin sayını hansı tənliyi həll etməklə tapmaq olar? Deməli, Cəfərə, diqqət oxuruq indi, tam oxudum da, Cəfərə düzəldəcəyi hər avtomobil modeli üçün 4 təkər lazımdır. Yəni, hər modeli düzəldəcəyi 4 dənə təkər lazımdır. Normalda dərədə 4 dənə təkər olur da maşında. Burasını başa düşdük. Tam aydın başa düşdük. Bəli, doğrudan da 4 dənə təkər olur. Tam başa düşdüm. Cəfərin 52 dənə təkəri var. Lap yaxşı. Neçə avtomobil modeli düzəldə bilər? Nəyirəm? Sıraz götürürəm. 52 dənə təkəri varsa bunun tənlik nə deyib bizə? Tənlik deyil. Qoy tənliklə həlləyək. Deməli, neçə avtomobil modeli düzəldə bilər? Bilmirəm. Deyəcəm N. N dənə avtomobil modeli düzəltmək istəyir. Və bu N dənə avtomobil modeli varsa, neçə dənə avtomobil modeli varsa onu 4-ə vurmalıyam. Çünki hər avtomobil modeli üçün 4 dənə təkər lazımdır. N-i də 4-ə vuranda cavab neçə eləməlidir? 52
etməlidir və ya 4 vur, yəni N vur 4 fərqli vurulan yerin dəyişəndə hasil dəyişmir. Deməli, bu tənliyi biz həll edəndə modelin sayını hansı tənliyi həll etməyə tapmaq olar? Bununla. Yaxşı? İndi daha rahat tənliksiz də siz tam aydın başa düşəsiniz. Yəni o tənliyi həll etmək artıq sizin üçün heç nədir. Yəni bu o idi ki, mənim 52 dənə təkərim var. Neçə dənə maşın düzəldə bilərəm, fikirləşirəmsə, nə edirəm? Deyirəm, bax 4 dənə, 4 dənə bunları ayırım, qoyum qırağa. Neçə dənə 4 dənə ayıra bilsəm, deməli hər 4 dənə bir dənə maşın düzəldə bilərəm. Neçə dənə 4 dənə, 4 dənə ayıra bilsəm, deməli o qədər mən maşın düzəldə bilərəm. Yəni ki, tapmalıyam ki, 52-nin neçə dənə 4 var. Və sizə tənliksiz belə 52-ni də 4-ə böləndə cavab edəcək 13. Çubuğu da göstərim sizə həllini. 5-in içində 4 bir dənə, 4 1 qalır, 2 də bura, 12-ni içində 4 3 dənə. Bax 13 cavabı belə çıxır. 3 vur 4 12. Deməli, vəssalam, deməli burada bu tənlik daha düzgün tənlikdir. Bunlar isə yox. Toplamanın nə dəxli var bura? Keçdik 29-cu testə. Verilənlərə görə əməlləri yerinə yetirin. Verib bizə də, bu da çətin bir şeydir, quraqdan çətin gözlə, heç nə, nə veribsə qoyuruq yerinə. 12 böl sarı nəsə. Bu nə deməkdir? 4 deməkdir. Götürüb yazıram bura 4. Burada yazım 12 böl 4. Sonra yazıblar vur. Köçürəm bura vur. Mötərizədə nə? 3 bucaqla çevrəni toplayıram. Yəni ki 3 bucağım 6-dır. Görürəm də bu 3 bucaq 6-dır. Bu çevrədəki 5-dir göstərir mənə. Yəni ki 6 ilə 5-i toplayıram mötərizənin içində. 6 üstə gəl 5. Bərabərdir. İndi həll edək. Birinci nəyi də həll edək? Mötərizənin 6 üstə gəl 5 nə edir? 11. Necə var köçürəm misal 12 böl 4. Bunların işim yoxdur. Vurulsun. Mötərizənin cavabını tapdım 11. Son edirəm. Bölməklə vurmaq ikisi birdən gəlsə, birinci hansı gəlsə onu həll edirəm. 12-ni böləm 4-ə. 3 vur 11. 3-ü də 11-ə vuranda cavab edir 33. Vəssalam. Digərini keçdim. 3 kvadrat vur çevrə. Yazıram bura. Kvadrat neçə idi? 7. Çevrə neçədir? Bax biz kvadrat vur çevrə yazırlar. 7. Çevrədəki hansı çevrə? 5-dir. Yəni ki, mötərizədə yazıram 7 vur 5. Çıxılsın yenə də mötərizədə 3 bucaq, üstə gəl 4 bucaq. 3 bucağım 3 bucağım 6, 4 bucağım 4. Yəni ki 6 üstə gəl 4. Mötərizələri birinci həlləyirəm. 7 vur 5 35. Çıxılsın bu mötərizəni təyirəm. 6 üstə gəl 4 10. 35-dən 10 çıxanda cavab 25. Keçdim digərinə. 2000 bölünsün mötərizədə dairə vur 4 künc. Dairəm 5-dir, 4 küncüm 4. Yəni ki 5 vur 4. Birinci mötərizəni həll edirəm. 2000 böl, bunları köçürürəm, işim yoxdur. Mötərizənin içində həll edirəm. 5 vur 4 neçədir? 20. 2000-də içində 20, 100 dənə. Bu da oldu bu sualın cavabı. Keçdik 30-cu tapşırığa. Pozan lazımdır bizə. Bir dəqiqə. Anı pozan. Salam. Hə. 3 müxtəlif 3 rəqəmlərin cəmi 2248-dir. Bu ədədlərin ən kiçiyi, yəni deyirəm, ən kiçiyi neçə ola bilər? Yox, ən kiçiyi, ən azı neçə ola bilər? Bu suallar belə olur. Ən azı neçə ola bilər? Yəni də bax bayaq kimi bayaqla demişdim, amma 3 dənə ədəddir, bilmirəm bunların nə ədəddilər və bunların cəmi 2248-dir. Yəni 3 müxtəlif 3 rəqəmlərin cəmi 2248-dir. Bu ədədlərin ən kiçiyi ən az neçə ola bilər? Ən kiçiyi budur. Mən buna ən az pul vermək istəyirəm. Bayaqları ən çox vermək istəyirdim birsinə. Mənim tanışım idi. Ən çox vermək istəyirdim. Nə edirdim? 3 nəfərdən birisinə ən çox vermək istəyirəm və digər ikisinə ən azını verirdim ki, buna çox qalsın. İndi mən bu bir nəfərə ən azını vermək istəyirəm və bu iki nəfərə bacardığım qədər ən böyüyü verməliyəm. Amma necə? Şərtlər daxilində. Deməli, mən bunlara ən böyük ədədləri verməliyəm ki, buna az qalsın. Ən kiçiyi qalsın buna. Ən böyüyünü verməyə çalışım. Görüm şərtlər nədir? Şərtlərə də baxmalıyam da. 3 müxtəlif 3 rəqəmli ədəd. 3 rəqəmli ədəddirlər. Deməli, ən böyük 3 rəqəmli ədəd neçədir? 999. Deyirəm ki, buna 999 verərəm. Buna neçə verərəm? Ən böyük 999-da hələ buna 999 verərəm deyirəm ki, amma deyir, yo, 3 müxtəlif deyib, müxtəlif olsun. Sən ikisində 999 versən müxtəlif olmur ki, ikisi də eyni olur. Onda buna neçə verərəm? 999-dan başqa ən böyük 998-dir. Deyərsiniz, min var ondan böyük, o mini verir, min axı 4 rəqəmli olur. Deməli, 999-dan sonra ən böyük 3 rəqəmli ədəd 998-dir. Və sən birinə 999, birinə 998 versəm, bunları toplayacağım neçə isə, 2248-dən o ədədə çıxacağım, o qalan bir damcı pul da verəcəm ən kiçiyinə. Yəni 999 ilə 998-i toplayıram, 98, 17, 1 yadda, 18, bu da 1 yadda, 19, 1 yadda, yəni 18, 1 yadda, 19, sürətli gələn toplamaya yəqin bilirsiniz. 1997, 2248 pulum var idi. Pul deyirəm ki, başa düşəsiz. Burada pul deməyimlər, mən deyim ki, başa düşəsiz. 10.997-ni 2 nəfərə verirəm. 2248-dən çıxıram 1997-ni, qalan pulu da o bir nəfərə verəcəm. Yəni 8 çıx 7, 1,
özümdə səhv yazmışam, başa düşürəm. 8 çıx 7 1 bu 7-dir də hə. 14 çıx 9 5. Burada 2 4 artıq 1-dir çünki bir dənə onluq bura vermişəm. 11 çıx 9 2 251. Deməli bunlar 999 ilə 998 ən ikisini isə 251 deyəcəm. Yəni cavabım 251 olur. Keçdik 31-ci suala. Kənan Ramizdən 5 sm, Sərdar isə Kənandan 3 sm hündürdür. Onların üçünün boylarının uzunluqları cəmi 385 sm-dir. Sərdarın boyu neçə sm-dir? Oxuduğum tam gördüm ki, bu neçə nəfərdən söhbət gedir? 3 nəfərdən. Sıra az yazıram ki, çaşmayım. Kimlərdir bunlar? Kənan, Sərdar, Ramiz, Sərdar. Ramiz və Sərdar. Tam başa düşüm də. Birinci yazıram ki, tam rahat başa düşüm. İndi tezini oxuram. Kənan Ramizdən 5 sm hündürdür. Deyirəm, bir dəqiqə, mən Ramizin boyunu bilirəm bəyəm. Deyib, bilmirsən, bir dənə şey işarə edək, görək ki, onun boyu budur. Deyirəm, onda bir dənə dama yazın bura. Və X də yaza bilərəm. Amma ki, tam istəmədə inəliyik. Mən bura bir dənə dama yazım. Deməli, Kənan Ramizdən 5 sm hündürdür. Yəni ki, Ramiz əgər bir dənə damadırsa, Kənan o damanın üstünə 5 gələndə neçə eləyirsə, bu ədəd neçədirsə, bunun üstünə 5 gələndə Kənan yaşı odur. Çünki Kənan Ramizdən bu damadan 5 sm hündürdür. Yaş yox, sm. Yaxşı. Sərdar isə Kənandan 3 sm hündürdür. Sərdar da Kənandan. Kənanın yaşını yəni deyirəm. Boyu neçədir? Dama üstə gəl 5-dir, düzdür? Dama üstə gəl 5-dən 3 sm hündürdür. Yəni ki, dama üstə gəl 5-in üstünə 3 gələm. Yəni Kənanın yaşı deyəcəyəm yəni də. Kənanın boyunun üstünə, ki, dama üstə gəl 5-in üstünə 3 gələm. Bu da kimin boyu oldu? Sərdarın boyu oldu. Sonra deyir ki, onların üçünün boyların uzunluğu cəmi 385-dir. Yəni bunların üçü bir yerdə, boyların uzunluqları 385 sm-dir. Bəs salam, bunu artıq necə həll edirdik? 4-cü sinifdə keçmişsiniz, keçib eləyənki üstə. Tam isə modelini həll eləyəndə ümumi ədəddən, yəni 385-dən ya toplayırıq, ya çıxırdıq. Əgər burada üstə gəl 5 isə biz çıx 5 yazırdıq. Məsəl üçün, çıx nəcədirsə üstə gəl, tərsinə yazırdıq. Bu üstə gəl 5-dir, çıx 5 yazıram. Bu üstə gəl 5-dir, çıx 5 yazıram. Bu üstə gəl 3-dir, çıx 3 yazıram. Burada çıxma olsaydı üstə gəl yazdırdım. Yaxşı, 385-i köçürürəm, sonra bunları da tərsinə köçürürəm. Üstə gələ çıx, çıxma üstə gəl kimi. Bunun cavabı da neçə eləsə, bölürəm damaların sayına. Birinci bunun cavabını tapa, 380-də 375, 372 elədi çıxanda. 372-ni də bölürəm damaların sayına. 372, yəni ki, 3 dənə dama 372-dirsə, 1 dənə dama neçədir onu tapıram. 372-ni də böləndə 3-ə, 3-ün içində 3 1 dənə, 7-nin içində 3 2 dənə, 2 3 6 eləyir. Burada bölüm rahat görəsiz. 372-ni bax 3-ə böləndə 3-ün içində 3 1 dənə, 7-ni saldım aşağı. 7-nin içində 3 2 dənə, 2 3 6 1 eləyir. Bu ikini də saldım aşağı. 12-nin içində 3 4 dənə, 4 3 12. Cavab elədi neçə? 124. Deməli, mən tapdım ki, bir dama 124 deməkdir. İndi bizdən kim boyu soruşub? Sərdarın boyu 3 sm. Sərdarın boyu nə demişdik? Dama, üstə gəl 5, üstə gəl 3. Dama da ki, neçədir? Bir dənə dama 124 deməkdir. Yəni ki, 124, dama yəni, bax 124 yazdım. Üstə gəl 5, üstə gəl 3, üstə gəl 5, üstə gəl 3. 129 eləyir, 124 üstündə 5 gəndə, üstündə 3 gəndə 132. Və sağ olun. Keçdik 32-ci testə. Sonuncu testdir bugünkü video dəstə, həm də bu bölmənin ən sonuncu tapşırığı donsa. Ondan sonra artıq 5-ci sinifin mövzuları başlayır. Təkrar mövzusunu tam işlədik. Oyun zərbi bir dəfə atılır. Zərbi üstə nədir? Nərcədə oynadı görmüşsünüz, yəni belə bir şey olur. Belə 1, 2, 3, təxminən belə bir şey göstərdim, yadınıza düşsün. Deməli, 6 dənə üzü olur və 6 xala kimi gedir. 1, 2, 3, 4, 5, 6, belə bir şey olur. Deyir, 3 xalın düşməsi ehtimalı. Onsa bir dənə 3 olurdu orada. 1 üzü 1-dir, 1 üzü 2-dir, 1 üzü 3-dir, 1 üzü 4-dir, 1 üzü 5-dir, 1 üzü 6-dir. Və dördüncü sinifdə ehtimalı keçmişsiniz ki, ehtimal necə yazılırdı? Ehtimal belə yazılırdı. Kəsr xətti çəkilirdi, üstündə yazılırdı əlverişli halların sayı, əlverişli. Aşağıda da mümkün halların sayı. Mümkün. İndi bunun 6 üzü varsa, 1, 2, 3, 4, 5, 6 xalı var da, düzdür, 1 xal, 2 xal hər üzündə, 1 üzündə 1 xal var, 1 üzündə 2 xal var, 1 üzündə 3 xal var, 1 üzündə 4 xal var, 1 üzündə 5 xal var, 1 üzündə 6 xal. Mümkün hallar bu deməkdir. Bax, siz həmişə belə ehtimal məsələsini həll edin, bir dənə xətt çəkirsiniz. Mümkün hal bu deməkdir ki, yəni ki, hələ suala baxmayın ki, 3 xal zadır, o qalsın 1 xal. Ümumiyyətlə, nə mümkündür? Neçə cür hal mümkündür? 1 düşə bilər, bəli, 2 düşə bilər, bəli, 3 düşə bilər, bəli. Mümkündür də bu. Kim deyə bilər ki, düşə bilməz mənzərə atanda?
Düşməyə də bilər, amma düşə də bilər. Bu ehtimal var. 4 düşə bilər, bəli. 5 düşə bilər, bəli. 6 düşə bilər, bəli. Deməli mənim mümkün hallarımın sayı 6-dır. Başqa bir şey düşə bilər, yox. Yəni ki, nə bilim, 15 düşə bilər, yox. 6-dan üzüm var, 6-dan xalım var. Bu 6 hal düşə bilər. Mümkün halların sayını yazdım 6. 55-li halların sayını da bura yazıram. Yəni ki, 55-li hal o deməkdir ki, bu sualda mənə verilən suala əsasən mənə sərf eləyən hissəsi. 3 xalın düşməsi. 3 xalın düşməsi də ki, bir dənə üzündə 3 var da, başqa bir üzündə 3 var? Yox. Deməli, bura yazıram 1. Əgər 2 üzündə 3 olsaydı, hə, yazardım 2. Yəni ki, mənim 2 dənə əlverişli halım var. Bu üzdə düşsə mənə sərf eləyir, o üzdə düşsə mənə sərf eləyir. Amma mənə bir dənə, üç bir dənə tərəfi var ki, o düşəndə mənə sərf eləyir. Yəni ki, 6 dənə üzdən bir dənə üzü düşəndə mənə sərf eləyir. O 6 üzdən birisi düşəndə. Deməli, mənim ehtimalım 6-da 1-dir. Yəni 3 xalın düşməsi ehtimalı 6-da 1-dir. Bu oldu A-nın cavabı, yazdım qabağında. Düşən xalın cüt olması. Düşən xalın cüt olması. Bax yenə də mümkün halların sayını yazıram. 6 dənə mümkün hal var onsuz da. Yəni ki 6 cür hal düşə bilər. Amma mənə sərf edilən odur ki cüt düşsün. Cüt də ki, deməli 1 düşə bilər, 2, 3, 4, 5, 6 bu hallar düşə bilər. Cüt hansıdır? 2. 2 düşsə mənə sərf edir? Bəli. Amma bir dənə ehtimal var. 4 düşsə mənə sərf edir? Bəli, cüt ədəddir çünki. 6 düşsə sərf edir? Bəli. Deməli mənə bu 6 üzdən 3 dənə üzü düşəndə sərf eləyir. Yəni ki 6 dənədən 3-ü. Mümkün halları 55-li halların hansıdır? 2-nin düşməsi, 4-ün düşməsi, 6-nın düşməsi mənim üçün 55-li haldır. Deməli 3 dənə hal var ki, mənim üçün 55-li. Deməli cavabım olacaq 6-da 3. 7 xalın düşməsi ehtimalı bunu heç axtarmağa dəyməz. Çünki heç mənim zərimdə 7 xal yoxdur. Deməli belə bir ehtimal yoxdur. Yəni 7 xal düşə bilməz. Mümkün deyil. Mümkün deyilsə bu nə deməkdir? Yəni ki elə bir ehtimal yoxdur heç nə. Elə bir ehtimal yoxdur. Mənim o 7 xalın düşməsi ehtimalı heç nədir? Heç nə deməkdir? 0 deməkdir. Deməli bunun da cavabı 0-dır. Bax bunun cavabı 0-dır. Bayaqki cavabını bunun qabağında yazım. 6-da 3-dür. Bunun da cavabı 0-dır. Bəsən bu günlük bu qədər. Bəsdir. Mən elə 2 saat yarım falan çəkdim. Videoda. Və salam. Bu gün neçənci gün idi? 1-ci gün. 1-ci gündə. 1-ci gündür bu gün. Hə. Artıq gecədir. 1-ci günə keçmişik. Bugün 5-ci sinifdə paylaşdım. 2-ci gündə 6-cı. Beynim qarışır ucaq. Onsuz da yuxuluyam. Deməli 1 3 5 5-ci sinifi, 2 4 6 6-cı sinif paylaşacağam. Hə, hələ fikirləşmişdim. İnşallah çatdırsam 100% eləyəcəm. Nəsə başlamışam həvəslə. Gecə də olsa, gündüz də olsa, səhər də olsa çalışacağam, hərfi çəkim, yerləşdirim kanala. Siz də əgər video dəstəri bəyənirsinizsə və video dəstələri vaxtında xəbər tutmaq istəyirsə kanala abunə olun və əlbəttə ki video dəstələri bəyəndiyiniz halda like etməyi, bəyənmədiyiniz halda unlike etməyi unutmayın. Unlike eləməsəniz daha yaxşı olar, amma deməliyəm də like edirəmsə unlike də deməliyəm. Və salam, diqqətinizə görə çox sağ olun, sağ olun, hər birinizə uğurlar.